Söz rahat edin. Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi pərxudar eləsin. Değerli həmvətənlərim, değerli soydaşlarım, hər birinizi tekrar salamlayıram. Ve Zəki Bəysəlimi, siz de hoş gelmişsiniz. Aksaqqal, buyurun. Sağ ol, Allah razı olsun. Həqiqətən də bu çox ağır bir müzadilədir. Həqiqətən də bu olduqca dəliqanlı nər kişilərin müzadiləsidir və həmçinin də buradan demək ki, bütün dəliqanlı nər kişilər, mühacir hakimiyyətinin ətrafında, Qabi qardaşımın, Elşadın, Mirzəlinin, Turalın, İlqarın, mənim ətrafımda və bir çox mücadilə aparanların, Bojilə, hamısının ətrafında birləşib bu rejimə qarşı qalib gəlmək üçün əlindən gələni eləməlidir. Hər bir kəsdə Allahın nəzəri hamımızın başının üstündə olsun. Moderatorlara da buradan qəlbən təşəkkür edirəm ki, qoymurlar ki, trollar burada istədikləri kimi nə istəyirlərsə onu yazsınlar, sağ olsunlar. Buyur qardaşım, buyur. Deməli, dəyərli vətən, bir neçə istiqamətimiz, səsim necə gəlir yazın xahiş edirəm. Birisi də bu, YouTube-a təsir eləyirlər. Mənim yayımıma, ümumiyyətcə, YouTube-a da təsir eləyirlər Azərbaycanda. Deməli, bu mən nə ilə əlaqədardır? Bu dəqiqə general yazdı mənə, baba, bu dəqiqə. General, yani nazirin, daxili işlər nazirin general yazı var. Yani baba bu da bir göstərə də bilərəm. Baba general, general, general yazmışam, yorulur, general. Ana baba, adı göz, general, general. İndi baxın görün nə yazıb dəyərləmədən. Baba, baxın, baxın, baba. Baxın da, baba, baxın. Baxın dəyərləmə, görün nə yazıb. Baba, həmən generaldır, bir görün nə yazıb. Oxuyuram da, oxuyuram sizə, qoyu oxuyun. Qorxuram ki, nəsə orada bir açıq verisi nəsə düşər, ona görə çox şey eləyəmirəm. Deməli, burada nə yazıb general? Deməli, bu heç bunu əvvəlcən yazmışdı. İlham Əliyev 100 milyon dollar da veribdi. Arvadınla bir yerdə 8 noyabrda qələbə günü kimi, bu saxta qələbə günü kimi Xan kəndinə getməsinə 100 milyon dollar da veribdi. Rusiyaya ötürübdü. Putin ölüb qalıb, dəxli yoxdur orada. 10 dənə Putin var. Bugün Putin buna icazə veribdi, deyir Putinin yerində olan hər kimsə, Rusiya buna icazə veribdi, 8-i Xan kəndinə konsert verməyə gedəcək. Deməli, biləsiniz ki, dostlar, Putin ölməyibdi. Və mən deyirəm, ha, Putin sadəcə ölüm adı altında ya qaçıb, ya qaçacaq. Ya qaçıb, ya qaçacaq. Və mən deyirəm, ha, bunu sizə. Putin, mən onu Azərbaycanla da bağlı, generallardan, Rusiyanla da bağlı, hər yerdən mən məlumat toplamışam. Putin ölmüyüb. Ancaq ölüm adı altında ya qaçıb ya bu günlük sabahlıqdır qaçacaq. Hamı da öldü biləcək ha. Bugün Əli Nağıyevin sənin videonu Əli Nağıyevə Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Əli Nağıyevə göstəriblər. Qabil bəy bacısı qızı Şəbnəmdən cinsi əlaqəyə girməyindən danışdığınızı Əli Nağıyevə göstəriblər. Əli Nağıyev dəli olubdu. Sənin efirini vurdurmaq üçün tapşırıqlar veribdi. Bugün də YouTube-da, ölkədə YouTube-da ləngimələr olubdu. DTX rəisi və rabitə nazirliyi YouTube-dan ölkədə YouTube-un sürətini azaldıbdı. Təkcə səni yox, qənimətin də Osman qızın da efirinə təsir ediblər. Bugün də Əliyevin Xan kəndi söhbətini açmışsınız, açmışsan və İlham Əliyev lap dəli olubdu, dəli olubdu. Dələmətələm. Dəli soldaşım, bir neçə məsələyə toxunacaq burada. Xahiş edirəm sizlərdən, efiri dayanmadan bəyənib paylaşın. Çünki ikinci dəfə təcili eyni anda, yəni qısa müddətdə ikinci dəfə efirə çıxdığımıza görə YouTube paylaşım eləmir. Sizin öz kişiliyinizə qalıbdır, məhdiyinizə qalıbdır. Paylaşım edin. Artıq burada o biri devlətdən də nümayəndə var. Başqa devlətdən də var. Yəni buradan artıq məni vursalar da avtomatik donacaq, Zəki bəy davam eləyəcək. Mənim səsim batan kimi Zəki bəy biləcək. Və Zəki bəy də donmayacaq. Deməli, dostlar, dəyərlən vətənə, bugün nəyə münasibət bildirəcəyik? Bir, Erdoğan, Türkiyə. İki, Putinin ölümü. Erdoğan, Türkiyəsi, orada nə vəziyyət var? Yəni, Türkiyə battı, batırdı. 100 bugün qardaş Türkiyənin yaranmasının 100 illiyi idi. Qardaş Türkiyənin yaranmasının 100 illiyi münasibətindən bütün türk xalqını təbrik edirəm. Səmimi qəlbdən izləyicilərim adından təbrik edirəm. Ey Türkiyə, yahu ömrün uzun olsun.
Belə bir çətin, zorunlu coğrafyada 100 il müstəqilliyi qorumaq o qədər də asan bir iş deyil. Türk qardaşlarımızın, bacılarımızın, dünyada türkü sevənlərin hamısının bayramını təbrik edirəm. Ancaq bu bayram zamanı xoşa gəlməyən məsələlər oldu. Yahu xoşa gəlməyən məsələlər odur ki, cəmaat Atatürk'ün heykəli qarşısında, Atatürk'ün necə deyərlər, tədbirində hər kəs Erdoğan çığırır. Sizin o Erdoğan çığırdığınız Erdoğan kimin qabağında əsas duruşda durur? Yahu! Mən sadəcə Trump'ın Erdoğan'a göndərdiyi məktubu yadınıza salıram. Necə ki Trump Erdoğan'a demişdi, aptal olma, mal varlığını açıqlayaram. Mən də bugün Atatürk bayramında, Türkiyənin 100. il dönümünü Atatürk sayəsində əldə edən bu müstəqilliyi əldə edib bu Türk qardaşlarımız orada durub Erdoğan demək bu aptallıqdır. Sadəcə deyirəm, aptal olmayın. Trump'ın dediyini Erdoğan'a. Mən Erdoğan necə deyim, Allah hesab eləyib Atatürk'ü əzənlərə deyirəm. Və burada çox videolar göstərə bilərəm ki, dinçiləri göndəriblər Erdoğan'ın heykəlini vururlar. Erdoğan'ın şey özür istəyirəm, Atatürk'ün heykəlini vururlar. Burada çox kadrlar var değerli dostlar, değerli həmvətənlərim. Burada çox kadrlar var ki, mən bunu sizə göstərim, qısaca göstərəcəm. Burada değerli həmvətənlər, Atatürk'ün heykəlini vururlar. Daha doğrusu bunu vurduran var, vurduran. Bunu vurduran var ki Atatürk'ün Erdoğan vurdurur. Buna bak. Tökürler din dostları. Buna bak. Bak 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 bak. Boy boy boy. Boy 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 boy. Erdoğan'ın bu hükümetinin çəkisi hamısı bir yerdə Atatürk'ün atılan dırnağı qədər ola bilməz. Atatürk yoxdan var elədi Türkiyəni. Ve onlarla kurduğu fabriki Erdoğan sattı. Atatürk zamanında Atatürk'ün kurduğu fabrik zavodları Erdoğan sattı. Erdoğan var olanı yok elədi. Ama Atatürk yoktan var elədi. Allah lənət eləsin. Allah heç nə demirəm. Allah Teala Erdoğan'a lənət eləsin. Onun hökumətinə lənət eləsin. Zaten mən bilirsiniz ki Erdoğan'ı sevirəm, ama biraz da bu ermənilərlə desteğine göre, ermənilərlə iç içe olduğuna göre bir balaca da kırılganam Erdoğan'a, Atatürk'e. Ancak Atatürk o kadar büyük şahsiyet olur. O kadar güçlü insan olur. Erdoğan kim de? Erdoğan kim de? Atılan dırnağı olabilmez. Sadece görün Türkiye'nin ne hale salıblar ki, bugün 100 illik bayramda Atatürk'e göre yığışıblar. Ancak orada Erdoğan çığırırlar. Aptallar. Axmaq da, axmaq dinçilər. Değerlemeden her neyse. Demeli bugün mühacir hükümetinden güzel stat getireceğim. Mühacir hükümeti barədə güzel bir demeli bir balaca tezis vereceğim de. Biz çoxdan da vermirik. İndi planımızı açıklayacağız da. Müəyyən şeyler açıklayacağız. Mühacir hükümeti barədə. Birisi mən heç nə vecimə olmayan bir adamım. Neyse yaxşı gördümse yaxşı deyirəm. Neyse pis gördümse altın üstüne çevirərəm. Nə İlqar Hacıyev, nə Tural, nə Əli Kərimli. Vay oradakı mən bir balaca ala bula şey eşidəm. Görəm aləmi dağıdaram, bir-birinə qataram. Mühacir hökuməti barədə xoş xəbərlər çatdıracağam sizə. Mühacir hökuməti barədə xoş xəbərlər çatdıracağam sizə. Dəyərli vətənlərim.
Deməli, və Putin'in ölümü. Putin'in ölümü. Qardaş, sənə nə dəxli var? Putin öldü mü, ya ölüm adı altında gizləndi mi? Axırı ki, əsas odur ki, rəsmi, biraz da böyük rəsmi səviyyədə. Onun məzarına mı dəfin, belə-belə nələrsə, olayı nələrsə. Bunların mifi yaranı, mifi. İnsan hələ şübhəlidir, qalıb belə. İnan Allaha, bilsələr ki, Putin həqiqətən ölübdür. Pusat Rusiya bilsin olar, od içində olar. Gəlin baxın, burada Zəki Bey ilə söz verəcəm bundan sonra. Sonra mühacir hökumətlə danışacağım. Xahiş edirəm, şərəfli insanlar bəyənin. Çünki efirimiz elə uzun çəkməyəcək, birincisi. İkincisi, çox xahiş edirəm sizlərdən. İkinci dəfə videoya vurdular efirimizi. İkinci dəfə çıxdığıma görə siz mexaniki şəkildə kimlərəsə avtomatik YouTube paylaşmır, mexaniki şəkildə paylaşın. Xahiş edirəm. Deməli, getdik. Burada bir neçə böyük media mərkəzləri Putin ölümündən danışır. Gəlin baxaq. Burada bir neçə böyük media mərkəzləri dəyərli vətənlərin Putin'in ölümündən danışır. Mən bunları sizə təqdim eləmək istəyirəm. Жив. Слухи о смерти президента сегодня как никогда активно обсуждаются в соцсетях с подачи популярного телеграм-канала генерала СВР и политолога Валерия Соловья. Ну, а простые россияне Yəni, тем временем ən güclü, amma bu kurallar var deyə bunun hamısını verə bilmirəm efirə. Yəni ən güclü adamlar artıq, ən böyük medialar artıq dünya bundan danışır. Умер сегодня вечером в резиденции на Валдае. Ən güclü adamlar Путин умер сегодня вечером в резиденции на Валдае. В 20:42 по московскому времени врачи прекратили реанимацию, констатировали смерть. Охрана двойника президента усилена. Yəni bütün hamı bunun ölümündən danışır. Yəqin ki, Zəki bəy də çox izləyib ki, bu gün bu proqramları bu barədə dəyərli vətənlərim, dəyərli soydaşlarım. Президент России Владимир Путин точно скончался. Такое заявление в интервью Гордона сделал политический аналитик РФ Валерий Соловей. Он умер совершенно точно. Он скончался вечером, где-то без 29 вечера, в четверг, 26 октября. Бесповоротно, окончательно. По словам Соловья, сейчас тело диктатора находится в холодильной камере его резиденции на Валдае. Унизительно, правда? Но, наверное, заслуженно. Российский аналитик отмечает, что на рубеже 2019-2020 годов Путину диагностировали рак, а в феврале 2020 израильские врачи сделали ему операцию. Тогда специалисты определили, что президенту РФ осталось не более полутора лет. В конце сентября мне сказали, что горизонт приблизился и что он не переживет октябрь. Еще в июне 2022-го американский журнал Newsweek писал, что президент РФ Владимир Путин в апреле прошел курс химиотерапии. Проблемы со здоровьем Путина подтверждали в украинской разведке. Тогда самочувствие президента РФ ГУР назвали сложным. В апреле 2023-го всплыли документы, которые подтвердили, что онкология у Путина была запущенной стадии. 23 октября российский телеграм-канал генерала СВР утверждал, что у диктатора случилась остановка сердца. Президент России Владимир Путин точно скончался. Такое заявление. Дорогие мэтрлерим, дорогие soydaşlarım, bu xaladelnikə girməyi biraz adamı qorxudur. Çünki bu nə başımıza gəldisə bizim o xaladelnikdən gəldi. İndi sadəcə bu Putin həqiqi də ölübsə, həqiqi ölüb, ta ki ölüm adı altında gizlənmir, qaçmır Latin Amerikasına. Həqiqi ölsə belə bunu birdən-birə açıqlamaq bilsin nə deməkdir? Bu nüvə silahı da, nüvə savaşı da ola bilər. Ən belə dəhşətli ssenari ola bilər. Bunun bir balaca eydir. Amerikaya sərf eləyə-eləyə, qlobal güclərə sərf eləyə-eləyə bunu ictimaiyyətə təqdim eləmək lazımdır. Putin'a bağlı diktatorlar var. O, xalqlarını qırarlar, ya götürüb qaçarlar, nələ bir-birinə girərlər. Yəni burada o qədər dəhşətli problemlər olur. Onun görə Amerika, Avropa, dünya bilir nə tərk eləmək lazımdır. Deməli, Zəki bəy bu barədə danışacaq. Öz də yəqin Rus xəbərlərini izləyibdir, dünya xəbərlərini izləyibdir. Sonra mən mühacir hökumətindən danışacağam, dəyərli vətənlərim. Yəni, ilimli, xeyirli şeylər deyəcəyəm. Və dəyərli vətənlərim, dəyərli soydaşlarım, hər şey bal olacaq. Zəki bəy, buyurun, söz sizdən. Sağ ol, Qabil, Allah razı olsun. Həqiqətən də bizim öz dərdimiz o qədərdir ki, düşmüş yerə bu
Pasası silikli Putin'in üstüne böyle atsın. Yani Putin'in ölümü Putin'le nasıl yıktı bizi? Öz, Önce bu İlham yok. Aliyev Öyle sallaşıp koyuz. öz, ağzına tutuva cins organları. Ağzına. Erzübillah. Sen Allah onu yapmış o sohbeti. Neyse bunu eyleyer. Allah saklanır. Şimdi belediyeydi. Yani ki həqiqəti bilmek için mən sizə belə deyərdim. Məlum məsəldir ki, yani bu aparılan bu söhbətlər Putin ölümü zadı haqqında. Bu məlumdur ki, əsl Putin yoxdur həyatda. Nəyə görə? Çünki hələ o vaxtı sübut olundu 2007-ci ildə ki, o Almaniyaya getdi, orada çıxış eləyəndə, orada almanca bir kəlmə də söz danışanmadı. Ona almanca söz deyiləndə də ağzını açıb bir almanca başa düşmədi ki, buna nə deyirlər. Çünki əsl Putin Almaniyada yetişdirdib, orada böyüdürdü. Necə deyərlərdə KGB üzrə oradan gəlmişdi, yəni Rusiyaya. O vaxtdan Putin yoxdur. Niyə? Çünki onun bütün sümük rak nikospisi var idi. Onun sümüyündə rak var idi. Ona görə də ona orada müayənə zadı keçəndə ona çox az vaxt qoymuşlar. Ona görə də bunun dvayniki var idi. Kopya, oxşar eyni ilə identikli olan kopyası var idi. Mən nəyə görə bunu açıq hissedirəm? Biləsiniz ki, dəyərindən başa düşəsiniz bu işinə, mahiyyətini. Artıq 2007-ci ilin sonunda Putin yox idi. Bütün bugünkü günəcən işi aparan bunun dvayniki idi. Təmiz onun oxşar dvayniki. Səs tellərinəcən onun mikro operasiyalar olunmuşdu. Üzündə bir çox şeylər hamısı. Çünki o dövrdə yazıca gəlirsə əgər 2007-ci ildə 6 ay bu görünmədi. Yəni yazıca sağsız ekranlarda heç bir qəti, yəni 6 ay ərzində görünmə. 6 aydan sonra bu çıxdı oturaq vəziyyətdə. Başladı söhbətlər aparmağa, qarın lahiyyəsi də çox böyümüşdü. Yəni artıq o vaxt, artıq bu dvaynik idi, bu günəcəndə o dvaynik oynayırdı, bu rolları. Bu dvaynikin də üstündə qalan dvayniklər var idi ki, məsələn, bu əgər Moskvadaydısa, bir dördü Dağıstanda peyda olur, biri Çində peyda olur, biri o yanda peyda olur, bu sizlər dvaynik idi ama əsr 2007-ci ildə düzələn dvaynik bugünkü günəcən yaşıyor. Ölən həmin o dvaynikdir. Yəni o kopyalanmış həmin düsturluğu ilə. Ölən odur. Qalan dvayniklər durur. Amma onlar bunun kimi yəni hərəkət edə bilmir, bunun kimi söhbət apara bilmir, bunun kimi yəni dərin siyasəti şeylə açıqlaya bilmir. Həmin o dvaynikdir ölə. Yəni bunu bilərsiniz ki, deyənəcəyiz İlham da görüşəndə şeydən Çinin özü də çox yara gedibsə, hamısı onu təmiz Putin kimi görürdülər. Çünki o 2007-ci ildə hazırlanmış dvaynik idi ki, bugünkü günəcən yaşayırdı və o da dünyasını dəyişdi. O həqiqətən ölən odur. Amma əsl Putin isə 2007-ci ildən bugünkü günəcən yox, o artıq 2007-də ölüb həyatını dəyişmişmiş artıq, rak xəstəliyindən. Müalicə eləmək də mümkün deyil. Bunda da müəyyən xəstəliklər var idi, buna da müalicələr edirlər və aparırlar məsələn müəyyən judo hərəkətlərini bu göstərirdi, ya bu judo istizadı, bəlkə də judo istizadı olmuyordu. Yalandan kadra diqqətlə baxsaq, bu əlini dağıtan kimi olmuşsa, sür halıya özü cazı, pırcaqına asıl deyib üçün. Yəni bilərsiniz, bu əsr Putin yoxdur, həyatda həqiqətən də 2007-ci ildən indiyənəzən əsr Putin yoxdur. Amma nəyə görə bu öldü? Bu ayrı bir söhbətdir, bu geniş bir söhbətdir. Çünki burada yeni düzən məsələsində müəyyən başqa oyunlar var. Ona görə də bu geniş söhbətdir. Mən bu söhbətə getmirəm tam axırına can. Ona görə deyirəm ki, yəni ki, burada ayrı bir oyunlar gedəcək. Məsələn, İsrail məsələsi deyiniz, deyərlər, Cənubu və Şimalı Koreya məsələsi ortalığa çıxacaq. Ondan əlavə ola bilsin ki, Hindistan Çin məsələsi ortalığa çıxsın, çaxnaşmalar. Çünki söhbətimizdə biz hər dəfə də deyirik ki, 2020-ci ildən 2010-cu iləcən müharibələr idi. Burada İran məsələsi də ola bilər, təzdən Zəngəzur məsələsi də qalxa bilər. Bir çox aspektlər var ki, hansılar ki, iki böyük nəhəng, yəni imperiyanın, imperatorların, iki böyük mən belə adlandırıram onları, bir Vatikandır, bir Anglo-Saksonlardır. Bunların razılaşmadığı yerlər ki, olur, orada çatmaşmalar əməl edilir. Çünki
Hansı ki bu Ərəb Yarımadasından Hindistan məsələsi qoyulmuş ki, yeni düzəndə Hindistandan birbaşa İranla keçsin, yol gəlir, necə deyərlər, Türkiyəcə də hazırlansın. Bunun qarşısını almaq üçün İsrail məsələsi ortalığa atıldı və orada Ərəb məsələsi, yəni bu qüt məsələsi getdi. İndi qalıb bu tərəfdə Çin məsələsi, Orta Asiya məsələsi, ona bu Qazaxıstanda da müəyyən çatışmalar baş verə bilər. Yəni bu ya qaçılmaz. Yəni bir çox hadisələr ola bilər. 2030-cu ilədən müharibələr idi. Mən yenə bunu təkrarlayıram ki, müəyyən yəni Allah tiflərdə bunu xırdalayırlar, incəliyi ilə deyirlər ki, yəni ki, belə bir şeylər ola bilər. Bu belədir. Amma əsr mahiyyət nədir bugün bizim üçün və bizim dərdimiz nədir, sərimiz nədir, biz onu gerək məsələni ortalığa qoyaq ki, Qabil qardaşım dedi ki, Macar hakimiyyətinin haqqında da müəyyən söhbətlər edirik. Həqiqətən bu düzdür. Biz başa düşməliyik ki, biz neynəməliyik ki, bu bəladan qutaraq. Çünki Putin ölsə də, qalsa da, kimsə gəlsin o yerinə. Əsas məsələ olur ki, Azərbaycandan necə Rus imperiyasının ayağını kəsək. Yəni, Azərbaycan həm regional siyasətini apara bilsin, həm qlobal dünya siyasətində sözünü deyə bilsin. Yəni, Azərbaycanın tam müstəqilliyi olmalıdır. Nə Türkiyənin forposu olmalıdır, nə Rusiyanın forposu olmalıdır. Əlbəttə ki, Türkiyə ilə qardaşlıq münasibətində işini görməlidir. Və Turancılıq məsələsində də əlbəttə ki, öz çəkisində, öz həqiqətən nüfuzunda iş aparmağı bacarmalıdır Azərbaycan. Daha durub kiminsə marionetkası forposu olmamalı. Çünki buna bizim gücümüz də çatır, bizim pulumuz da çatır. Bizim yeraltı yerüstü sərvətimiz də çatır. Bizim çox kamil, ağıllı siyasətçilərimiz də var bunun üçün. Yəni, belə deyərlər ki, kasıb ailə deyil Azərbaycan. Azərbaycan çox olduqca varlı, Azərbaycan çox gözəl siyasətçiləri də var. Amma bu günləri vəziyyət elədir ki, İlhamın apardığı siyasət, yəni necə deyərlər, onun apardığı bu söhbətlər, zatlar, bunlar hamısı yəni ki, çox olduqca aşağı səviyyədədir. Çünki İlham dövləti o səviyyəyə gətirib ki, kiminsə marionetkası mütləq olmalıdır ki, bunun arxasında dayansınlar. Məsələn, Bəylər Əyyubov, Fadil Əsgərovdur, yəni bu İlhamın komandasıdır. Bunlar hamısı xoşdurlar ki, başları üstündə dayday olsun, ya bir qafaz olsun, ya bir belə də nüfuzda bir dövlət olsun ki, bunlar da durub manipulasiya eləsin. Amma bizim təklif elədiyimiz müasir hakimiyyətinin siyasəti odur ki, biz heç kimin marionetkası olmaq istəmir, heç kəsin porposu olmaq istəmir. Biz müstəqil Azərbaycanın milli təfəkkür konsepsiyası əsasında, Azərbaycançılıq əsasında, yəni ki, siyasətimizi aparmaq istəyirik və Azərbaycan xalqının hər bir vətəndaşı Azərbaycan konstitusiyasının qanuna əsas tabi olmalıdır və onun əsasında, çünki Konstitusiyada müəyyən boşluqlar var. Onları əlbəttə ki, xalqımızın referendumla məsələn həll eləməliyik, qoymalıyıq ki, yəni ki, hər bir kəs başa düşsün ki, bizə nə lazımdır. Yəni, bu günləri, mən belə açıqcam onu dedim ki, hansınız əlinizi cibinizə atıb evladınıza nə isə ala bilirsinizmi? Görün, vəziyyət necə də çətindir ki, siz bunu eləyə bilmirsiniz. Yəni ki, bir gün çıxırsan ki, səhər tezdən axşama sən işləyəsən ki, bir 10 manat, 20 manatında pul ediyəsən, bir küş çörək alasan, göğərti alasan, pendir alasan. Üzü qışa gedir, qış gəlir. Yəni, hər bir kətli bu saat çalışır. Bu qış çörək 20-30 tane toyuq alıb saxlaya bilərəm mi? Həm yumurtasından, həm necə ətindən məsələn üçün evdə uşaqları dolandırır. Şəhər cəmadəki xaladeyni mən nə qoya bilərəm? Bomboş xaladeyni ki, mən nə gedib ala bilərəm ki? Heç olmaz evdə uşağı dərsə yollayanda, nə isə onun cibinə bir manat qoyum, bir iki manat qoyum. Ürək istədiyini orada alsın. Hamı həsrət içindədir. Hamı çətinlik, ağır vəziyyət içindədir. Heç nə almaq mümkündür. Heç nə ilə dolanmaq mümkündür. Yəni ki, bu rejim neyinib ki bizim xalqımız üçün ki, biz də onunla fəxr eləyək. Yəni, qəlbən sevinə ki, deyək ki, doğrudan da mən bir ayaqqabı ala bilirəm. Və yaxud xanımım üçün bir dənə heç olmasa bir paltar ala bilirəm. Neçə illərdir o, çürüyür bədəndə o paltarlar, giyirsiniz əlinizə. Kredit yığılıb daha deyəcən, tabi, onu belə də bilmirsiniz. Çoxlarının evləri mülkləri əlindən alınır. Yəni ki, qalıblar, necə deyərlər, çöldə. Harada gedirlər, kardon tapırlar, uzanırlar, o üstündə yatırlar bütün gecəni, səhərəcə.
Havalar da soyuqdur. Yani indi elə pullu adamlar yoxdur ki, bir çoxları məsələn aparsın, öz bağında yerləşdirsin. Və yaxud haradasa məsələn, tu rayonlarda məsələn, tu, inəyi zat saxlayan yerdə məsələn, tu, o yeri versin ki, sizin gibi gəlib da malqariya baxdıyan həm də işlə girən məndə indi çörək pulu zatına bazarsam onu deyir. Yani vəziyyətimiz necə Azərbaycan xalq? Məsələn, kim öz evladına bir yemiş alıb yedizdirə bilir? Və yaxud necə deyərlər, meyvə alıb yedizdirə bilir? Və yaxud bir ət ala bilir? Bu çox acınacaqlı bir şeydir. Həqiqətən xalqımız içərisində. Yani ki, Qarabağ eyfariyası nə qədər də olsa bu Qarabağ əcəb elədin aldın. Aldın Qarabağı. Nə xeyri var? Sən bir daxildə insanlarımızı dolandıra bilirsənmi? Uşaq pulu verə bilirsənmi sən cəmaat? Niyə vermirsən? Yani bu kadar satılan neftdən, bu kadar satılan qazdan, bu kadar oğurladığınız qızıllardan, yani ki, az, sən elə ətrafında olan ərqaqları elərsin, çağırsın, elərsindən 100 milyon, 100 milyon pul qoydursun, bir müəyyən bir şeyhlər açsa bilərsin ki, cəmaat da getsin işlərsin, çörə pulu qazanır. Sən bunu deyirəmirsən, ay alça. Yani mən, ne deyim siz, təhqir eləməksən, məsələn, təhqirə layiqsən. Tənqidə, tənqidə sən artıq layiq diyorsun. Çünki 30 ildə atomla bərabər biz tənqid edirik. Sən ondan bir ölçü götürmürsən. Hələ dur YouTube-larda çıxırsan ki, mənə qarşı niyə söz deyirsən? Nəyə rüşvət alırsan? Mən elədiyimi edirəm. Nə edirsən sən? Oğurluq edirsən, xalqın əmlakını oğurluyursan. Yeraltı yerüstü sərvətimizi oğurluyursan. Azərbaycana ərəbləri tökürsən. Sən sələ gördük işləri deyirəm də. Yalan deyirəm, çək məhzə kişi yalan deyirsən də. Bütün necə deyərlər, qadınlarımıza, xanımlarımıza özünün bədənini satmaqdan başqa bir iş qoymamışsa. Başa düşünəsiniz, bir şeyi dərk eləmək lazımdır burada. Həqiqətən dərk eləmək lazımdır. Ay millər. Həqiqətən bu necə istəyirdim, şüvən qopartmaq dörü. Bu yani həqiqi namus qeyrət söhbətidir ki, Azərbaycanımızın, xalqımızın bayrağının üstündə əsgərlərimizi zorlamaq. Yani bunu eləmsən, da İlhamda, bundan artıq eləmsən. 75 dənə əsgərimizi erməni öldürə bilmədiyi əsgərlərimizi sən öldürmüsən də, komandonla bərabər məcbur eləmsən özlərini yandırsınlar. Elən axırıncısı İsmail'i də özünü yandırdı. Bunu sən eləmsən də, biz eləməmişik ki, çıxıb xalqı hesabat da vermirsən. Nəyə görə biz Ermənistanın jurnalistlərindən öyrənməliyik xəbərlərindən, Ukraynanın xəbərlərindən öyrənməliyik, Almaniyanın xəbərlərindən öyrənməliyik, Amerikanın necə deyərlər, Gürcüstanın xəbərlərindən biz Azərbaycanda gedən prosesləri öyrənməliyik. Nəyə görə? Çünki bambılı kimi düşmüsən ortalığa özü prezident göstərsən. Xalq üçün isə bir gün ağlamırsan. Hər dəfə mən bu sözü deyirəm ki, bu Azərbaycan xalqı o görbəcər atomlandır, səndən də bir xeyir görmədi. Həqiqətən görməlidə. Bu görmək ola, sən bu qədər var dövlətdir. Ay, bir qeyrət, ayaqsan. Və neyini etsən sən? Yemək yaxşı şeydir, gəl oturaq hamımız yeyək də. Xalqımızla bərabər oturaq hamımız yeyək ki, sənə də bir əbədi bir atol üçün də sənə üçün də bir yer üsəldir ki, bu kişinin oğlu xalqımız üçün yanır da yeyək də. Axı, sən bunu eləmirsən. Sən ancaq xalqımıza qarşı genatı taparırsın. Yəni, bir parmağı uyum diginəndə bir dənə fəxr edəyək səhinəndə bizdə. Həqiqətən. Aldın Qarabağ. 50 illik Rusiyanın yani öhdəsində olmaq şərtində. Axı biz bilirik ki, Rus imperiyası 200 ildir bizim başımızı itin oyununa atsın. Bax, sən də onun tulası kimi, tulası kimi həmin oyunu gətirirsən xalqımızın başına. Bunu sən edirsən də biz eləmirik ki, mərd insan o insandır ki, həqiqətən durar. Öz günahını boynuna alır, deyir ki, şikayət, mən bəsdə də yoruldum. Mən yoruldum geri deyir. Deyir ki, bana mən oğurlamışam bu qədər. Mən bundan bu qədər götürürəm, çıxıb gedirəm. Deyir, əl çəkin bəndən. Bu Azərbaycan bu desin. Sən bunu da eləmişsən, ay deyir, sən həqiqətən zoopark qəfəsinə girmək istəyirsən. Çünki mən demişəm də, zoopark qəfəsi həqiqətən girmişsən, çox acı istəyir oraya. Məhkəmə gedə-gedə, yaxşan bacaqsın, sohbat qədəsində. Bu necə demişəm, o dəyətə getirdim. Çünki insanda gəlir insaniyyətli olsun da. Başa düşürsən, insanda insaniyyətli olmalı. Bak, sözümün laf o başlangıcında da belə bir sözdür ki, sənin kimi biz balalarla, kişilik çıxmışlarla ancaq dəliqanlı nə kişilər istəyir bazə var. Başqa heç kim sənin kimi bir qeyrətlərlə ətrafında olan Fuad Ələsgər olan bəylərlə
Ancak delikanlı ner kişiler, kütüksüz böyle kişilerden korkmuş. Ama bizim bir ner sütünlüğümüz oldu ki biz gelen de arkaya bakmıyoruz. Biz düzüze geldik. Ona göre ne köşkiler? Yani korkmayın ki arkadan geldik şu burası. Yok biz düzüze geldik şu burası. Çünkü siz ele değiller. Çünkü sizde mertlik, gayret, cesaret yoktu. Ay bir gayretin balası İlham Əliyev. Ben senin üstüme diyeceğim bu sözü. O da senin yanına gelen adamları da 10-15 defa yoklayıp bırakırlar sen. Gör ne günde senisin korkudan. Sen korkudan ne günde senisin. Senin yanına gelip gelen adamları sana bir payza getirirlerse onu da radarların içine sokurlar, rengenin içine sokurlar. 100 liranı yoklayırlar ondan sonra sana verirler. Yani gör ne günde size. Ben burası metel kaldım böyle şeylere. Her geçen de siz görün ne günde. Çok biyabırçı günde. Ona göre de ben kaldığımızı edinem ki mütrek bütün hamınız mazir hakimiyetin etrafında hamınız tanıdıklarınızı da davet edin. Kimler varsa hamısını ki bu hayatsız, hayatsız ve hayatsız bir rejime karşı biz mütlen mübarizə aparmalıyız. Mütlen bunu məhv etməli bu rejim. Qabil, mən, beni bağışlayın, ben çıxayım. Çünkü müəyyən işlerimdə var. Oldu Zəki Bey, şey olsa gələrsiz, adı nədir, problem olsa efirdə dondurur. İnşallah olmaz. Olmaz. Olsa mən telefonu yanda saxlayacağım. Olsa tez sırası mənə zəng edin. Allah emanet. Allah aman. Sağ ol. Değerli vətəndaşlarım, değerli soydaşlarım, efirdə donma olsa xəbər edərsiniz. Zəki bəy dərhal gələr. Qaldı ki mühacir hökuməti barədə nələrsə deyəcəyəm. İndi Putin özü ölüb, Dvaynik ölüb. Bütün hallarda Putin'in yoxa çıxması vacibdir. Rusiyanın qarışması vacibdir. Rusiyanın parçalanması vacibdir. Parçala hökm sür siyaseti gedir. Dünyada İngiliz siyasetidir. Sadece məqsəd belədir. Deməli, değerli vətəndaşlarım, değerli soydaşlarım, Dağıstana bir dənə İsrail'den təyyarə gəlib. Ona göre insanları itiraz edib. Təyyarənin təkərinə zaten yoxlayırlar. Görüm orada Yahudi qalıbdır. Bütün hallarda geri zəkalı müsəlmanıq biz, değerli vətəndaşlarım. Deməli, dostlar hazırsınızsa xəbərlərimizə başlayaq. Telegram hazırsınızsa bizə dəqiqə. Hə, aydındır bəy, özüm indi həll eləyəcəm, narahat olma. Dostlar hazırsınızsa, deməli mühacir hökuməti barədə bir neçə kəlmə də deyim. Biləsiniz və burada xahiş edirəm yayıma bəyənin, paylaşın. Auditoriyamız geniş olsun. Onsuz da elə efiri başlayanda bildik ki, efiri vurdular. İkinci dəfə çıxanda bildik ki, bildirişlər getməyəcək. Mexaniki şəkildə siz nə paylaşsanız o olacaq. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, deməli, yaxşı deyil də, qıraqları qaradır, istəmirəm elə olsun. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, mühacir hökuməti barədə onu deyə bilərəm ki, 10 gündən sonra, təxminən 10-11-12 gün ərzində bir sənədlərimiz var, o hazır olacaq. 10-11-12 gün ərzində sənədlərimiz var, hansı ki müəyyən sənədlərdir, o hazır olacaq. Deməli, belə deyək də, gələn həftənin sonu olmasa da hazır, o biri həftənin birinci-ikinci günə sənədlərimiz hazır olacaq. Və hazır olan sənədlərimizin üzərində bir həftə işləyəcəyik. Hazır olan sənədlərimizin üzərində, üstündə bir həftə işləyəcəyik. Avropa Şurası Parlament Asambleyasində nümayəndələr var, hüquqşünaslar var, onlarla qarşılıqlı bir həftə işləyəcəyik. Deməli, elə də 16 gün haradasa. 16-17 gün. Deməli, dəyərli vətənim, daha sonra bir dəfə efirə çıxacaq. Daha sonra bir dəfə efirə çıxacaq. Bütün bu, necə deyərlər, mühacir hökumətinin bu ilkin olaraq bu qurucuları hansı ki çıxacaq bir dəfə efirə. Efirdə müəyyən yenə təbliğatımızdan, müəyyən hərəkətlərimizdən, müəyyən irəliləyişlərimizdən müəyyən bir danışıq olacaq. Çox güman ki Azad Söz kanalında ya da bu kanalda olacaq. Və deməli oldu haradasa. Həmən efirdə olmağımızdan yanaşı
biz dəvət alacağıq, hansısa böyük təşkilatlarla görüş dəvət alacağıq. Çox böyük təşkilat. Deməli, belə götürək də. 10-12 gün ərzində sənədlərimiz hazır oldu. Bir həftədə sonra üzərində işlədik sənədlərin kimlərlənsə. Haradasa gəldi 20-25 gündən sonra həmi biz efirə çıxacaq, həmi də hansısa bir böyük təşkilat bizi görüşə çağıracaq və ora görüşə gedəcəyik bizlər. Yəni, belə götürəndə 20-25 gün ərzində, yəni bir ay ərzində çox müsbət hərəkətlənmə gözləyirik biz. Çox müsbət hərəkətlənmə gözləyirik və mənim planım yaxşı olsa, yəni planımızda qüsur olmasa, çox güman ki, olmayacaq. Ən geci noyabrın axırına qədər bütün Azərbaycan silkələnəcək. Noyabrın axırına qədər bütün Azərbaycan silkələnəcək. Qaldı, korrupsiya olmasın deyə. Bəzilər deyir, İlqar Hacıya pulunu almaq istəyir. İlqar Hacıya ümumiyyətcə çox uzaqdadır bu söhbətlərdən. Açıq deyirəm burada. İndi bloqerlər baxır bəzən. Deyir, İlqar Hacıya bu söhbətlərdən çox uzaqdadır. Adam ehtiyac olanda siyasi savadı yoxdur adamın. Sadəcə adam deyir, harada ilişsəniz madenən pul kömək eləyim. Zaten də İlqar bəyin o qədər də laçıqdı, içəri ilə pul versin. Hələ demək olar ki, çox adamlardan xahiş edəcəm müəyyən proseslərdə bizə kömək etsin. Özəl telefon zəhlərinə xahiş edəcəm. Bilirsin mi, nə tərdir qardaşın? Nə tərsin deməyək də burası. O mənlikdir. Mənlikdir, belə deyək. Deməli, dostlar, burada nə demək istəyirəm mühazir hökuməti barədə? Yəni, kimlərsə deyir, İlqar Hacıya pul almaq istəyir, pulunu almaq istəyir Əliyev hökumətindən ona görə. İlqar Hacıya bu söhbətlərdən xeyli uzaqdadır. Birinci. İkincisi, Qabil Türkoğlu ilə bir yerdə içərdə olmağa qorxanlar. Biləsiniz ki, Məmməd Əmin Rəsulzadə də özü rəhbər olmayıb, özü mühazir hökumətin başında, özü yaradıcı olubdur və narahat olmayın ki, kimsə qorxursa, biz yaradıcıyıq. Yıxana kimi yaradıcıyıq Əliyevi. Ondan qorxmaq olmaz. Bir də pul məsələsi. Pul. Bizim hökuməti tanıyacaqlar, bizim hökuməti tanıyana qədər, dəstək verənə qədər, yəni tanıyandan sonra maliyyə, bina, kim nə istəsək kömək eləyəcəklər. Amma ona qədər müəyyən vəkildimi, hərəkətdimi, nizamnamədimi, müəyyən biz güclərdən, insanlardan kömək istifadə edəsək, pul qarşılığında olacaq. Onu İlqar Hacıyev mi, ya kimlərlənsə mi, onu həll eləyəcəyik biz. Və deyərlər, mətən bir aya qədər istədiyimiz nəticəni əldə eləyəcəyik, bütün dünya bizi tanıyacaq. Bütün dünya görəcək bizi. Fransa hökuməti başda olmaqdan bir neçə ölkə artıq Əliyevin belə Avropanı qıcıqlandırmasından dolayı bir neçə ölkə başda Fransa olmaqdan bizim mühacir hökumətini təsdiq eləmək üçün hətta tələsir. Hətta tələsir. Deyərlə mədənən başqa alternativ variantlarımız da çoxdur. Haradasa dolaşığa getsək alternativ variantımız. Onlar da var, hər şeyin üzərində işləmişik. Sadəcə işin götündən çəkənlər də var idi, onu da bərtaraf eləmişik. Bir dənə nəsə demək istəyirdim sizə, bir dənə nəsə demək istəyirdim. Hə, qaldı bir şey. Pulunla almaq məsələsi, elə ona gətirdim söhbəti. Kimsə burada olub sonra pulunla alıb çıxa bilməz. Yəni, o Avropadan deportasiya olunacaq, nə bilir, nə olacaq. Avropa o qədər də şey deyil. O da Hamburqda, orada, burada, deməli, Fələstini eləyib aksiyalar eləyənlər, hələ polisə müqavimət göstərənlər oldu. Hamısı kameralara düşür, hamısı deportasiya ediləcək. Hamısı deportasiya ediləcək. Və Almaniyada deportasiyalarla da bağlı bir məsələyə toxunacaqam bununla deyəndən sonra. Və deyələn vətənlərin, deyəli soydaşlarım, rəhbər olmayacaq. Daha mən deyəmərəm ki, rəhbər kim olacaq, bunu demərəm də. Hələ ki, İlham Əliyev yıxana kimi, bax deyirəm, İlham Əliyev yıxana kimi tək adamlıq sistemi olmayacaq. Beş rəhbər olacaq. Beş rəhbəri də rəhbərliyini heç kim bilməyəcək. Yəni, onu Avropa verəcək və sənədlərimizin məxviçiliyi üçün imzalar atılacaq. Yəni, heç bir yerə, başqa kənar yerlərə verilməsin. Hər yoldan keçənə sənədimiz verilməsin. Hətta prokuratura belə işimizin içinə girə bilməyəcək. Amma başqaları məhkəmə qərarlarından kimlərsə xarici ölkələrdə girə bilər. Yəni, necə deyərlər, İlham Əliyevin satın alması üçün
tək adamlıq sistemi olmayacaq ki, onu da satın alsın. 5 adam olacaq. 5 adam rəhbərlikdə. Bundan başqa da bir şey də demək istəyirdim mən sizə. Məxvicilik məsələsində də dəyərli həmvətən 2 qrup olacaq. Tam məxvi sənədlərlə, ya məxvi işlərlə məşğul olanlar, bir də tam məxvi işlərlə məşğul olanlar, yəni tam məxvi. Bu tam məxvi məsələsi 5 nəfərdən çölə çıxmayacaq. 5 nəfərdən, bəlkə də 4 nəfərdən. Hər şey nəzərə alınacaq bu. Araq içəndimi, ağzından quş buraxandımı, tam məxvi məsələsi. Tam məxvi 3-5 nəfər biləcək, bütün oradan aşılanacaq müəyyən şeylər, dağıdılacaq, orada müzakirə olacaq. Amma ikinci məxvi məsələ, daha yeni götürülənə, üçüncü daha qaldı üzvülük məsələsi. Üzvülük məsələsi. Tam mühacir hökumətini tanıyandan sonra, bunu deyirəm ha, mühacir hökumətini tam şəkildə tanıyandan sonra, hansısa bircə ölkə tanımağı bəs edir. Mühacir hökuməti, zaten de o ölkələr var artıq, əlaqələrimiz var artıq, deyiblər, problem yoxdur, nizamnaməniz gətir. Mühacir hökuməti tanınandan sonra, Qabil orada heç kim da İlham Əli, birdən deyirsən, Qabil öldürür, mühacir hökuməti vızqırsın, ostursun, kesin də. Qabil ölsə də iş gedir, iş gedir artıq. Sadəcə, mühacir hökuməti barəsində iş gedir, dəyərli soydaşlarım, dəyərli vətənlərim. Belə götürəndə bu mühacir hökuməti yaransa da, yaranmasa da Qabil gəlir. Qabil gəlir zaten. Yəni bəzilər deyir, yaranacaq mı, yaranmayacaq mı, belə olacaq. Zaten Qabil olsa, belə də olsa gəlir, belə də. Amma deyirəm ki, çox önəmli irəliləyişlər eləmişik. O ortada var. Sadəcə bir ay müddətində bütün nəticəni əldə eləməliyik. Bir ay müddətində planımıza uyğun olaraq noyabr ayında bütün nəticəni əldə eləməliyik. Aqsaqqallar öz işini görür. Bir dənə nə demək istəyirdim burada? Satın ala bilməyəcəksiniz, heç kimi məxfi məlumatlara girə bilməyəcəksiniz. Qaldı üzvülük məsələsi. Bizi düzdür, hansı ölkə şey eləyəcəksə maliyyələşdirəcək də. Yəni, maliyyələşdirəcək deyəndə mənim uşağıma çörək verən deyil işləyə bilməm. Sadəcə işimizə, sənədimizə, sünədimizə, hardasa tədbirimizə, bilet pulu, yol pulu belə şeyləri eləyəcək. Ancaq bizim siyasi işimizdən dolayı işləyə bilmirik mi, ya müəyyən şeylər, müəyyən dərəcədə üzvülük olacaq. Yəni, burada bir Rusiya kartı qoyulacaq, indi azad sözdə bizdə Rusiya kartı qoyulacaq, bir də Avropa kartı qoyulacaq nömrəsi. Yəni, Rusiyadan, birisi də Rusiya kartı, Rusiyadakılar Rusiya kartına yönləndirəcək. Yəni, Avropadakılar da Türkiyə, ora-bura Türkiyə kartına. Yəni, bunun hamısının şey olacaq, qanunu olacaq, hamısı qanunu, üzvülük haqqı. Yəni, Azərbaycandan, Avropadan, Almaniyadan, nəm dünyanın harasından istəyirsinizsə, Avstraliyadan, nəm Braziliyadan, kimsə üzv olmaq istəyəcəksə, mühacir hökumətinə, mühacir hökuməti demək hökumətdir. Sabahsı hökumətə gələn partiyadır. İlham Əliyevin legitimliyini şübhə altına alan bir hərəkatdır, partiyadır. Adı hökumətdir. Həmən hökumətə üzv olmaq istəyən, məsələn, olacaq pasportunun danlı qabağını kisir-kisə eləyəcək. Bu barədə biz sənədləşməni çox önəmli adama tapşıracaq. Çox önəmli adama tapşıracaq sənədləşməni. Pasportunun sağ, heç kimdə bilməyəcək də, pasportunun sağını solunu kopyalayacaq, sağını solunu kopyalayacaq, atacaq, o adam üzvdür. Bu adam üzvdür. Necə ki mühacir müqavimət hərəkatına üzv olursunuz və orada deyiləcək də 2 euro mu, 3 euro mu, 5 euro mu üzvülük haqqı. Hansı ki hökumət deyir ki, bu hökumətdir. Özünüz görəcəksiniz. Görməmişdən heç nə olmayacaq. Yəni, özünüz görəcəksiniz ki, dünya mətbuatına çıxırıq. Artıq özünüz sənədlər göstərir. Bax, Fransa bizim hökuməti tanıdı. Bu hökumətlər, bu devlətlər bizi tanıdı. Artıq biz İlham Əliyevi rədd edib, yəni, ora gələsi qüvvəyik. Yəni, bunun hamısını görəndən sonra müəyyən dərəcədə xırda problemləri həll eləmək üçün, xırda problemləri, əgər olarsa, ehtiyac olarsa, ehtiyac olmasa lazımdır. Ehtiyac olarsa xırda problemini həll eləmək üçün üzvülük haqqı deyiləcək. O da kimin imkanı olsa üzvülük haqqı atar. Məcburi deyil, məcburi deyil. Üzvülük haqqı da atanda, qardaş, sənin o karta göndərdiyin çekini saxlayacaqsan əlində, çekini saxlayacaqsan ki, bax, üzvülük haqqı
ödəmişəm mən. 20 dəfə, 5 dəfə, 5 ay, 3 ay ödəmişəm. Və sabahsı günü bizim hökumət əlbəttə gələndə sən elə bil ki, ən nümunəvi üz kimi üzvlük haqqında ödəmişsən. Vəssalam, səndə heç bir problem yox. Qaldı ki, imkanı olmayanda ödəmir, canı sağ olsun, pasportunu şey eləyəcək. Minlərlə adam, orada bir dənə kadrlar işçimiz oturacaq. Onların hamısı, pasportların üzü avtomatik hamısı skrin eləyəcək, yazacaq, pozacaq, bütün siyahlaşdıracaq, sənədləşdirəcək. O bizim partiyamızın eyni zamanda üzvləri hesab olunacaq. Üzvləri, vəssalam. İmkanın var, elə eləyərsən, imkanın 1 euro belə olsa üzvlük haqqı, o yenə deyirəm. Lazım olsa, ehtiyac olsa, olmasa çox güman ki, o da olmayacaq. Bundan başqa dəyərlən vətənlərim, dəyərli soydaşlarım, müacir hökuməti barədə nə deyim da sizə? Sadəcə müəyyən tapşırıqlar veriblər, onu hazırlayırıq. 10 günə hazır olmalıdır. 10 günə hazır olandan sonra bir həftə dedilər, mən 3 gün artıq deyirəm 10 günə. Yenə deyirəm, 10 günə hazır olandan sonra bir həftə onun üzərində işləyəcəyik. Sadəcə onu yazanlar ad qoymayacaqlar, yazırlar. O adları əlavə eləyəcəyik, iclas olacaq, rəhbər vəzifələrdə kimlər olacaq, idarə heyətində kimlər olacaq. Və sərə və iləxirə o blanklar doldurulacaq və bir həftə müzakirələr olacaq. Bir həftədən sonra biz sevinçdən çıxacaq sizin qarşınıza və planlarımızdan daxili auditoriya üçün danışacaq. Və ondan da bir həftə sonra çox böyük təşkilatlarda, çox böyük qurumlarda bizi dəvət eləyəcəklər və orada dünya üçün, xarici auditoriya üçün danışacaq. Yəni, belə götürəndə bütün hallarda işimiz yaxşı getsə, axsama olmasa hər şey yaxşı olacaq. Düzdür, orada nizamnaməni xoşa gələn kimi hazırlamasalar, negatif şeylər olsa başqa alternativimiz var. Bu rəhbər vəzifəyə bu adam gəlmirsə başqa alternativimiz var. Bu vəkil bizim işimizi aşpada görənməsə başqa alternativ, hər şeyin alternativi var. Narahatçılığa bir əsas yoxdur. Bu barədə belə. Mən yəqin ki, sizə çatdırılası qədər hissəsini çatdırdım. Bundan o tərəfəsini gözləməyin. Bundan o tərəfəsi sürprizlər olacaq, dəyərli həmvətənlər. Deməli, bir balaca axsama var idi, acca. Onu da bugün bildik, bərtaraf elədik. Bugün bildik. Bugün nizamnamə əlimizdə olmalıydı. Sadəcə bir xırda bir ləngiməyə görə 10 gün gecikmişdi. Onu bərtaraf elədik, dəyərli həmvətənlərim. Narahat olmayın. Deməli, Mahaçqalada havalimanında həbslər başladı. Burada hələ bilmirəm. Bu bir sinətərdir. Mahaçqala, Dağıstan burada. Sadəcə baş qaldırmaq istəyirlər. Sadəcə yaşayışlarından narazdılar. Putindən narazdılar. Vaqonla, təyyarə ilə ölü gəlir. Nə bilim o klimatordur, nədir o, nə aparatlarında dayanmadan Rus əskəri yandırılır. Təkcə bir hücumda 4000 dedim də mən o günləri. 4000 deyil imiş. Bir hücumda 6500 Rus əskəri ölübmüş. Avdivkada olan hücumda. 6500 Rus əskəri ölüb. Belə-belə bir sıradan bir şey deyil bu, qardaşlar. Hə, bəzi adamlar yəni bundan keçəcəm hələ bu söhbətdə. Bəzi adamlar deyir ki, və qulağıma büyün bir şey çatdı dostlar, zaten bilirəm bu hardan çatdı, mənbəy hardandır zaten demirəm. Qulağıma bir şey çatdı, Erşad bəy o barədə narahat eləyəcəm indi. İlham Əliyev bilirsiniz də, bəzi yerlərə qarmaq atıb ki, mühacir hökumətinə, Avropada bilinir də, 20 nəfər, 30 nəfər tanınmış adamlar var. Rəhbər vəzifələrdə olası adamlardır, onların hamısına birini hədələyin, birindən neçəsinə pul verin, gəlməsinlər ora. Və bugün mənə məlumat gəldi ki, Qabilsənin ətrafında olan adamlara ilkin olaraq 50 min pul veriblər ki, orada 1-2-yə toxunmuruq mu desin, ya efirlərdə çox görünməsin, yanvar ayına mı, dekabr ayına mı, bir aya mı, iki aya mı, təzdən razqon götürüb çıxacaqlar ortaya, belə bir şeylər dedi. Əgər İlham Əliyevi, yəni doğrudan da görsələr ki, bunlar hədəf almırlar, İlham Əliyevi də belə deyək. Deməli, 50 min elə belədir də dilxoşluğu. Görsələr ki, İlham Əliyev həqiqətən hədəf almırlar, mehribanla işləri yoxdur, dekabrdan, yanvardan. Bir az da artıq pul verəcəklər, 200 min, üzr istəyirəm, 200 min də onda verəcəklər, 250 min. Deməli, mənim ətrafımda olan 5 adamı 250 mindən alırlar. Baxın,
Gabil'in yanında olanlar o vaxtı necə dağılırdılar, ha, qururdular, dağılırdılar, Gabil'in yanına gəlmək, getmək. Dəyərli vətənlərim, dəyərli soydaşlar, Gabil'in ətrafında olan 5 nəfər 250. Mən bilirəm ki, bu dəyərli vətənlərim, İlham Əliyev Gabil'in ətrafını dağıtmaq istəyir. Zaten Gabil'in ətrafında olanlar həmişə sağlam adamlar olublar. İndi də var bəziləri, ola bilər kiminsə xoşuna gəlməsə də, məndən keçmişdə addımlayanlar. Onlar da sağlam adamlar. Onlar da sağlam adamlar. Mənim ətrafımda hər kəs namuslu adam. Sadəcə olaraq, biraz bizim xasiyyətdə var da, bir balaca yekə-yekə hərəkət eləmək, tisvaqar o çanağından çıxıb çanağını bəyənməyən kimi, daş, necə deyim, sərkə, dünənin sərkəsi 100 ilin qarğasına cici örgətmək kimi belə deyək, daş kəsəyin gününə ağlamaq, umac oyanmır özünə başqasına ərişdə kəsmək, belə misallar çox demək olar ki, bizim pomidor satan, xiyar satan da varabskoy söhbət edir, tolik varabskoy söhbət edir, biz belə ehtən edir, bizim millətimiz belədir, bəyənmirik, bir-birimizi bəyənmirik, amma başqasının qabağında səviyyəsi olmasa da baş əyməyə çalışırıq. Qabil, YouTube tam ekran üçün kəs, bircə dəqiqə hazırlasaq yaxşı yerləri kəsiləcək, əhəmiyyət itəcək. Elə belə, aha. Dəyərli vətənlərim, bircə dəqiqə, bunu mən şey eləyim. Amma bəlkə bunu belə eləyəsən, bütün o yazıları yox eləyək, yazıları yox eləyək də, yazı olmasın. Adicə video olsun, o videonu yazısız sağa sola hərrə, böyük, nə qarıysan qayır. Sonra yazıları biz həkk eləyərik ora üstünə. Üstünə yazıları həmən nöqtələrdən həkk eləyək. Olar mı elə şey? Nəsə bir tədbir gör də, biraz yaxşı olsun da, belə olmaz. Xahiş edirəm. Bunun nə tər eləmək olar, nə eləmək olar? çox dəyərli videodur bu, İlham Əliyevə zərbə vurası videodur, elə belə videodur, birbaşa ordunu İlham Əliyevin üstünə qaldırası videodur bu, elə belə video deyil. Sən bunu bir tər elə gör, hansı proqramla, nə eləmək olar, bəlkə Məhəmməd Mirzəli eləyə bilər. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, dəyərli soydaşlarım. Elşad bəyə danışdım, Elşad bəyə dedim, ay Elşad bəyə nə olub deyirlər 50 min belə, 50 min elə, nədir, nə məsələdir? elə özündən eşitsək yaxşıdır Elşad bəyin. Mehribanı görək 50 min alıb, 50 min mi alıb mehribanı söyməmək üçün? Ümumiyyətcə Elşad bəyə 50 minə boyun əyəm, mən bildiyim qədərindən 350 min verdilər Elşad bəy. 350 min, birincisi Elşad bəyin o puludur. Birincisi deyilən vətənən bu Elşad bəyin, necə deyərlər? Haq elədiyi puldur. Cəmadın pulunu evin əllən alıblar. Bunu verməlidirlər. Birincisi. İkincisi, mən bildiyim qədərindən 350 min veriblər. Elşad bəy şey eləmiyor. Üçüncüsünə bu Elşad bəy 50 min almışdırsa, qadın qabilə niyə görün, baxım, eləmir. Üstəlik də budur, gecədir. Bax, dönərxanada işləyir. Bax, gecədir. Bax, yazıq. Bax. Mənim qiymətimi eləyirsən, ayqa. qiyməti eləyirəm. O da bax, 50 min, 50 min alıb yiyir bax, yiyir bax, 50 mini yiyir. Nə məsələdir? Ha, deyirlər 50 min alıbsan, 200 dalasan, nə arasan, mehribanı söyməyəsən daha. Mən indi pazlıyorum, 50 min kimdən almışam, nəyə görə almışam? Nəm, deyirlər, 5 nəfər 50 minlə veriblər, mehribanı söyməsələr, 1-2 ay özlərini yaxşı aparsalar, 200 min də verəcəklər, 250-yə söhbət bağlandı, Qabil Bayquş kim qaldı tək. Bəli. İlk öncə hamımızı salamlayıram. Elə pauzadaydım. Ona görə elə vaxtına düşdü. 50 min deyəndə ki, Mehribanın İlhamın qiyməti 50 mindir ki, ayıb da. O para şahı kimi ayıbdır. Mehribanı bu vəziyyətə salmaq. 50 minə şey olar. Mehriban olar. Əgər 500 mindən danışın, 1 milyondan danışın, 2 milyondan danışın. 50 min. Mehribanın qiyməti 50 min. Utanmırsın da. Düz deyir da. Bir saat taxılları 2 milyon yarıma. Bir saat, cəmi cümü 5-10 nəfər söz deyən var da, hökuməti, xalqı silkələyən. Bir saat taxırlar 2 milyon yarıma. Amma bu boyda kişinin 50 min almaq istəyirlər. Ayıf da ki. Mən deyim ki, 50 min, bana oturmuşam işte ya, bax qardaş. Türklərlə işləyirəm. O şeylər var idi, o olayla dönərə maxın oxuyurlar polislərə. O gündən çıxmışam. Deməli, 50 min yox, birincisi mən deyim ki, hər kəsə haqqını tələb eləmə.
Mənim pula ehtiyacım yoxdur, şükürlər olsun Allah. İşləyirəm. Ben mesela bugün 3 saat işlemişim, bir saat de işleyeceğim, 80 avro pulum var. Allah min bereket versin. Ben hakkımı talep edirəm, bazılarından farklı olarak. Ben dövlətli şantaj eləmirəm, ben heç kimden pul istəmirəm, ben özümünkünü istəyirəm, başa düşün, farklı bir şey. Ben sabah da işim düzələr alaram da, benim o hakkımdır, benim dalımda yine deyirəm, heç bir köpək oğlu danışa bilməz. O benim halal pulumdur, başa düşürsün. Mən sabahları aldım, almadım, 50 min aldı, nə bilim, 100 min aldı. Alan kimler alıb da onlar göz qabağındadır, elin gözü tərəzidir. Ki, mənə çox adam deyir ki, birlə kişiyə toxunmalı. Birlə kişiyə toxunma deyəndə, gecə gündüz Əli Nağıyevin anası mənimdir. Vilayətin anası batısı mənimdir. Nə bilim, Kamran Əliyevin sosqa qızları, nə bilim, Fuad Ələfkərov, Süleyman İsmailov, Anar Ələkbərov, Allah hamısından. Birlə kişiyə dəymirəm. Sizin de cesaretiniz çatırsa, heç birlə kişiyə dəymin, Əli Nağıyevin anasını söyür, vilayəti söyür, Kamran Əliyevi söyür, Fuad Ələskər, götürüb çatar eləməyə. Bu mənim bir siyasətdir. Bunları kim təyin edib o vəsliyə? Əli Nağıyevi söymək, vilayəti söymək, elə birlə kişini söyməyə bərabərdir. Çünki onlar təyin ediblər, güc strukturlarının başındadırlar. Bu da mənim bir siyasətimdir, bir üçlüyü də atmışam, özü qəşəyə də işləyir, çünki sən birinci dövrsən, mənə neçə nəfər deyibdir bunu. Belə də zor işdir. Yenə deyirəm, söyürəm, söymürəm, kimi söyürəm, mənim öz işimdir. Canı yalır kiminsə mənə, mənim pulumu sayırsın. Mən çətinliyim olanda mənim cibimə pul qoymuşsun, çətinliyim olanda yanımda olmuşsun. Almıram, bu mənim öz şəxsi məsələmdir. Danışıram, danışmıram, şəxsi məsələmdir. Belə də ki, mühacir hökumətində varam və bu yaxınlarda mühacir hökuməti təsdiqini tapandan sonra mənim bir dənə arzum var. İlham Əliyevin qarşısına ordu ilə Avropada çıxıb. Və mən onu Qabilə də demişəm, mən onu Turala da demişəm, İlqara da, Məhəmmədə də. Və kimlər ki də olacaq, mühacir hökuməti yaranandan sonra mənim ilk arzum odur ki, 100 min, və 100 min nə idi? 100 nəfər, 200 nəfər, 300 nəfər, nə bilim, mən şəxsi 50 nəfərlə İlham Əliyevin otelinin qarşısında möhtəşəm bir aksiya edir. Onu qarşılayaq. Yəni mənim niyyətim budur. Mən gecə gündüz işləyirəm, əziyyət çəkirəm, öz halal zəhmətimlə dolanıram, yenə edirəm. Kimlərdənsə fərqli olaraq o satılmaq söhbəti mənə aidiyyəti yoxdur. Bunu beynimizə həkk edir. Mən Azərbaycan ordusunda 4 il qulluq eləmişəm. Mən kişi oğlu kişiyəm. Azərbaycanda da haqqımı tələb eləmişəm, burada da eləmişəm və analarını, arvadlarını, qızlarını, minə-minə haqqımı tələb eləyəcəm. Və onu da bəyəcəm. Ya alacam, ya öləcəm. Hər kəs məni kim olsa, bu günlər o qəhbənin balaları orada oturmazlar. Öpürəm, bağrıma basıram, pizzadan yiyin, patladan vurun, kef edin, yaxşı olacaq. Sağ ol, çox sağ ol, var ol, çox sağ ol. Dəyərlə mədərəm, dəyərlə soydaşlarım, boş şeylərdir hamısı. Əzəm vətənlərim, Qabilin yanında kimsə satıla bilməz, hansı ki, o, məndən indi o əvvəl bir yerdə olanlar var idi, olanlar var idi, onlar da yanımda yoxdurlarsa belə, onlar da inanmıram ki, bu satıla. Qaldı satılmaq başqa şeydir, dəyərlə vətənlərim. Bəzi blogerlər, hökumətdən hansısa bir alış-verişə getmirsiniz ki, mən danışmayacağım Mehribanla. Mən İlhamla danışmayacağım. Bugün İlhama qarşı, Mehribana qarşı danışırlar, nazirlərə qarşı danışırlar. Nə edirlər, nə qayırlar? Mübarizələrini edirlər əzəm vətənlərim. Onlar necə satıla bilər? Necə bunu satın alıblar ki, bu dönərdə işləyir, pizza daşıyır? Necə bunu satın alıblar ki, bütün, deyir İlham Əliyevi bir ay söyməyəcəm, bir aydan sonra İlhamı söyləyəcəm. İndi hələ ki, nazirləri basıb gedirəm, nazirləri şaqqalayıram. Bu saat nazir söymək İlhamı söyməkdən betər deyir. Balaca bir uçaskovun söylüsən, mənim üstümə nə qədər trol tökür, nə qədər hədəliyir. Bu saat İlham Əliyevi söymək Hasan'da olubdur. Əksin. Söyənlər var da zaten. Nə qədər istəyir söylüyü. Bir ayda istirahat edəsin, bir aydan sonra İlhamı da söyəcək, Yerşad Bey, problem yoxdur. Deməli, dəyərləmədən, dəyərli soydaşlarım, məsələ o deyil, söymək deyil. Məsələ iş görmək lazımdır, qardaş. Söymək elə belə şey. Məsələ, o qədər ilhamı söyənlər çıxır ki, vallahi efir sosial şəbəkələrdə qabağıma çıxır, dəhşətə gəlirəm. Deyirəm, bizə min şükür, gör nətəri söyür. Söymək yox, əsas iş görmək lazımdır. İş görmək lazımdır. Bunları yıxmaq üçün hərəkət eləmək lazımdır. Və o hərəkəti də edirik ki, vəssalam. Mənim, bilirsiniz nətərdir, mən gərək çoxdan başlayardım bu işə.
Mən gərək çoxdan başlayardım bu işə, dəyərli soydaş. Amma belə də götürəndə əlverişli şərait də yaranmırdı axı. Yəni əlverişli biraz şey eləyirsən, Qarabağ savaşı, biraz nə ondan qabaq koronavirus, nə bilim, nə. Bir də balaca baş qarışır, insanları bir araya toplamaq, bir yumruğu bir yerə vurmaq, elə bir sasan işdir. İki qardaş bir-birinə sözü düz gəlmir ki. Bəziləri orada olsa belə bərtdən deyir, hə, bunlar heç nə eləmirlər, nə birləşəmirlər, nə ilə. Sən iki qardaş bir yerə gələ bilirsənmi? Üç qardaş sözü bir yerə qoya bilirsənmi? Bir addımlaya bilirsənmi? Bir yerdən gələn arvat hanınızı bir-birinizə qırdırmırmı? Qardaş, indi sözüm indi ondan getmir. Bunu bu qədər, 30 adam təkcə mən yığmışam. 30 hamısı QHT rəisi, hamısı rəhbər, media, hamısı... necə deyərlər, sayılan siyasi xadimlər, siyasi aktivistlər, hamısı Azərbaycan səviyyəsində, dünya səviyyəsində tanınan adamlar. 30 nəfər mən yığmışam təkcə mühacir hökumətinə. Bu elə belə bir şeydim. Rəhbər təyin elədiyimiz deyir, Qabil, sənlə nəfəs alıram. Rəhbər təyin elədiyimiz adamlar və yaxud adicə idarə deyir, sən orada varsansa, mən oradayım, bilirəm ki, orada kimsə satılanmaz, satılsa onu nəyin ki, nəinki siyasi arenadan, Avropadan silərsən sən. Bəli, bu elə bir, bu, bizim artıq başımız bağlanır bir yerə. Bir də bana, müstəqil bloğa gələm, əlini də söyləm, kərimlini, qabili də söyləm, vabşin, bir sən nə var, kəllələşmə mən. Zırtqoz artıq yox, teziz, hamımızın başı bağlı olacaq. Bir təşkilat ətrafında bir-birimizə bağlıyıq, bağlı olacaq. Artıq bizi ilə dərsdə keçiləcək, artıq çox böyük nələr olacaq, bəzilərini az qalıram deyəm, amma demək düzgün çıxmaz, işimizə ziyan eləyər. Getdik deyələmədən, sözün içindən söz tutulur, ona görə söz demək istəmirəm. Getdik, hər şey yaxşı olacaq. Getdik deyələ mətənlərim, dəli soydaşlarım, bu Putinin, buna bax bununla. Belə şeyləri efirə verəcəyəm, bax, qardaşlar, manav çıxdı nə dedi? Bax, təmiz söhbət eləyək, bir dəfə efirə çıxartmışdım, ha, bir adamı. Dedi ki, axsaqqal adamdır, axçaqqal adamdır. Deyir ki, mən İlham Əliyevi sevdiyimə görə, burada Heydərin şəkilini nişan hərədiyimə görə, rayonda heç kim maa salam vermir. Polis rəisi belə deyir, məni qovalıyır, deyir. İndi baxın, dostlar, manav ağayev neynədir? Bir dənə İlham Əliyevin tayı bərabər yoxdur, 200 ildə heç kim torpaq almırdı, bu torpaq aldı Qarabağlılar adından, İlhamı təbrik edirəm, nə mənim o dili var, dilçəyi də var, dilçəy orada pis şeyə deyirlər, nəsə onu da dedi, hər nəyəsə. Manavda, sabahsız eşşəkdir də, fizuliyoy deməkdən, ulamaqdan deyir ki. Nə olsun, Qarabağlıların səsi gözəldir, hamısının səsi gözəldir. Qohumlarımız var, ən belə balaca çoban var ki, qoyun otaran, onun belə səsi Şəbnəm Tozlunun kündən də yaxşıdır. Sözüm indi ondan getmir. Bax, manav nə dedi ki, bütün Azərbaycan manafı söhür. Bax, bütün Azərbaycan. Əslində bu söhüş manafa deyil, ha. İlhamadır. Sadəcə ilhamı olan qəzəbini cəmat manafdan çıxır. Bax, hər yerdə söhürlər imanav. Hər yerdə söhürlər. Kim də söhürsə videosunu atın mənə, yayımlayım. Manaf Ağayev, ay Manaf Ağayev, sən və bu qızın arvadın altımızda qan ağlayır axı, nə vaxt çıxardasın bunları altımızdan? Bunun yetdər dəyişməyinə baxmayın, biz sikəndə biz sikirik. Qulağını, burnunu, bütün dərmə deşiyini sikmişik ki, çıxart da bunları altımızdan, sikim sənin var yox bu. Ay sənin yetdər dəyişmiş qızın döşünün güləsinə qutarım. Qızın götünü sikim çıxardım, saçına qutarım. Qızın o qara ciyarından axan qanını sikim, ay Manaf Ağayev. Ay sikim sənin hər bir şey bu, Manaf Ağayev. Və bilmirdin sən göt danışanda sənin ağzını sikəcəklər, sənin var yoxu sikəcəklər. Qəhbənin balası. Manaf Ağayev, səndən əl çəkən deyil ya, sən özün bilirsən. Sən göt danışmışsan, sən quşlanmışsan, ona görə sənin o quşlananı da ağdacaq. Yəni, bu manafın belə quşdadı, bütün bloqerlər hər yerdə paylaşırlar, manafın ölüsü qalmır, dirisi qalmır, söhürlər. Harada görsəniz, manafın paylaşım. Nə
Yəni o mənim uşağımı söyən bir iki nəfərdən başqa. Qalan o kim söyür, harda, neyinir? Bax belə atın paylaşım daha geniş auditoriyada izləyək, izləsinlər. Dəyərli mədənlərim, dəyərli soydaşlarım, baxın. Baxın ha. Qabil 4, 5 ay, 6 ay bundan qabaqdan bağırırdı ki, hər bir rayonda və şəhərdə, kənddə belə hər kəsin raconunu kəsəcəklər. Banda del ayrı, polis rəisi ayrı, o birisi ayrı, bu birisi ayrı. Baxın ha. Qənimət bəy indi onunla danışır ki, raconunu kəsirlər. Bəli, Qənimət bəy də danışır onunla. Hamısını hesaba kitaba otuzdurublar. Ha. Yevlaxlı stomatolog həkimin Yevlaxlı həkimin öldürülməsi. Baxın, təzə səs yazısı çıxıb, qardaşı danışır, ha, qardaş stomatoloqun, həkimin qardaşı danışır, ha. Polis necə hər ay ondan 1000-1500-2000 manat alır, alırmış, quruzduyurmuş. Sonuncu dəfə pulu gecikdirib nə aparırlar şöbəyə. Hörmət əlaməti olaraq 1000 manat verdi, nə verdi, o da gəlib özünü öldürür. Baxın, səs yazısı. Hani deyirdiniz polisin günahı yoxdur, ha? Hani deyirdiniz polisin günahı yoxdur, ha? Sırazda nə oldu? Bunun üzündən nur tökülür, bu uşağına. Bu narkomana oxşuyur, ha? Sırazda nə inədilər? Polis belli. İçkili vəziyyətdə şöbəyə gəlmişdi. Özünü bilmirdi. Qardaşı deyir, nə içkili? Maşın deyir, həyətimizdə dayanmışdı. Polis, kamera oradadır. Maşın deyir, həyətimizə dayanmışdı. Polis yalandır. Sıra ağzı nə dedilər? Polisə gələndə narkotikin təsiri altındaydı. Nətər narkotikin təsiri altındaydı? Nə danışırsınız, ə? Dəyərli həmvətənlər, baxın indi. Baxın indi, bu da sizin... Bu da sizin Azərbaycan polisi. Baxın, ha! Baxın, baxın. Suallara cavab. Bu tək... Bu stomatolog həkimi demir, bütün Azərbaycanın bir balaca butqası olan hər kəsin başına açılan oyunun necə deyim, işıqlandırır. Hər kəsin anasını mələr qoyublar beləcənə, baxın. Hamı da pulu yığır, polis yığır pulu İlham Əliyevə. Hamının qulağını kəsirlər, qan alırlar İlham Əliyev üçün alırlar o qanı. Tut apar. İntihar edib. Qardaşı Samir Əjdərli Turana bildirib ki, oktyabrın 19-unda həkimi Yevlax rayon polis şöbəsinə aparıblar. Bundan bir neçə ay əvvəl Hikmət adlı polis işçisi və rəis mavini Elsəvər qardaşımdan hər ay 1-2 min manat pul tələb ediblər. Mərhumun qardaşı bildirib. Hadisə günü isə iki polis əməkdaşı gələrək Nicat Əjdərlini polis şöbəsinə aparıblar. Orada 4-5 saat saxlayıblar. Mən onun ardınca gedəndə mənə dedilər ki, hörmət əlaməti olaraq qardaşımı cəmi 1000 manata buraxarlar, Samir Əjdərli qeyd edib. Yolda diş həkimi qardaşına deyib ki, ona fiziki və mənəvi təzyiq göstərərək pul tələb ediblər. Bundan sonra o evə gedərək intihar edib. Cibinə yazıb qoyub ki, bağışlayın, mənim canımı boğaza yıxdılar, qardaşı deyib. İntihardan sonra hüquq mühafizə orqanları onun yaxınlarını istintaqa cəlb etməyib. Polis onun sərxuşu... Bak, indi heç bir polisi, o bu stomatolog həkimin qanını içənləri, ondan onu tavana otuzduran heç bir polis cəzalanmır. Çünki o polis cəzalansa, özə polis elə bir uğraş məxluqdur ki, polisin birini cəzalandırarlar, ikisini belə söhbətə görə. Heç bir polis haqqı almaz. Bütün polislər haqqı almaz və İlham Əliyev lülüş qalar, lülüş. Vilayət Eyvazov lülüş olar, lülüş. Ona görə polisi cəzalandırmırlar. Gedin yığın. Bax, indi nədir? Uşağa yalandan deyirlər, bu cah deyirlər piyan olub gəlib, cah da deyirlər narkotikdən. Baxın, gör nə tər torba, ölünü günahkar çıxartdılar. Bu yazıq, bu nur üzlü oğlanı günahkar çıxartdılar, ay millət. Buna baxın, buna baxın, ay millət. Ziyyətdə maşın sürdüyünə dair protokol tərtib edib. İntihardan sonra hüquq mühafizə orqanları onun yaxınlarını istintaqa cəlb etməyib. Polis onun sərxoş vəziyyətdə maşın sürdüyünə dair protokol tərtib edib. Ancaq qardaşım polisə maşınla getmədi. Onun avtomobili evin yanında dayanmışdı. Samir Əjdərli bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupunun rəhbəri Aslan Qiyaslı Turana bildirib ki, Əjdərlinin ölümü prokurorluq tərəfindən araşdırılır. Sonradan Daxili İşlər Nazirliyinin mətbuat xidməti sonradan oktyabrın 18-i saat 15 Sonradan,
Sonra da işte narkotik ittihamını koymak lazım. İşte polis pis vaziyete düşür. Narkotik ittihamını koymak lazım. Sonradan arvadının ağzına verdiğim Vilayet Eyvazov gösteriş verir, narkotik ittihamı vurun. Bakın. Erlenen ölümü prokurorluq tərəfindən araşdırılır. Sonradan Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb ki, oktyabrın 18-i saat 15:30-da Nicat Ragif oğlu Əjdərli narkotik vasitələrin təsiri altında avtomobili idarə etməsi ilə əlaqədar polisə dəvət olunub və orada narkoloq həkim tərəfindən müayinə edilib. Tibbi müayinə zamanı müəyyən edilib ki, o sərxoş vəziyyətdə avtomobili idarə edib, bununla bağlı inzibati xəta haqqında protokol tərtib edilib və o buraxılıb. Bunları nəzərə alaraq, ölüm səbəbləri ilə bağlı iddiaları hüquqi əsası olmayan şəxsi mülahizələrdir. Baş prokurorluğun mətbuat xidmətindən şərh almaq mümkün olmayıb. Dəyərli vətəndaşlarım, lap deyək ki, bu nur üzlü oğlan, deyək ki, haçansa görünədir, neçə aylar bundan qabaq, narkotikin təsiri altında deyir, sürdüyünə görə saxlanılıb protokol təqdim edilibdir. Birinci, yalan deyirlər. Nə protokol var, nə də elə cəza var. İkincisi, lap deyək ki, həqiqətən bu bir baş şey çəkmişdi və maşın sürəndə bunu polis bilmişdi ki, bu narkotik nə tər bilmişdi birinci, hər nəysə, narkotikdən istifadə edib. Adama deyirlər, ay baş prokuror Kamran Əliyev, sənin nəslinin ağzına Azərbaycan dilə narkotik çəkənlər, narkotikdən istifadə edənlər ananın başının ağzına töksün, gəlinin ağzına töksün, qızının ağzına töksün. Ay Vilayət Eyvazov, ölən başının ağzına, bu ağzına, nəslinin ağzına elə narkotik çəkənlər töksün. Bu bir ay bundan qabaq narkotik çəkmişdirsə, saxlanılıb lap belə deyək həqiqətdirsə, onun İntihara nə dəxli var ki? Azərbaycanın yarıdan çoxu narkotik çəkir. İlham Əliyev orta məktiblərə belə narkotik satdırır. İndi deyirsən ki, bütün narkotik çəkənlər hamısı intihar eləməlidir, özünü asmalıdır. Biz görmüşük ki, intihar iki halda baş verir Azərbaycanda. İki halda. Əvvəllər görərdik, məcnun kimi, biri məcnun olardı, biri Leyla olardı, ya məcnun göt verən olardı, Leyli intihar eləyərdi. Ya Leyli göt verən olardı, Məcnun intihar eləyərdi. Yəni, Məcnunun şey durmayardı, Leyli intihar eləyərdi. Leyla deyirəm, yenə. Ya Leyla onun bunun altında yatardı, Məcnun intihar eləyərdi. Əvvəllər elə idi, ho ilərdi. Əvvəllər intihar elə olardı. İndi isə intiharın iki səbəbi olur. Ya qazidir, Tanrının qabağında sınmayan oğlan, hansısa məmurun qabağında sınmaq istəmir. Çörəklə sınağa çəkirlər və dözmür, intihar eləyir. Çoxsu gizlədilir, gizlədilməyən belə 74-75-di həyatını, dünyasını dəyişən intiharda. Bir də intihar olur polis şöbəsində. Vəssalam, polis şöbəsində intihar qutardı, getdi. İki halda Azərbaycanda intihar olur. Ya polis öldürür adını intihar qoyur, ya da qazi vətən üçün savaşanları, bu geri zəkalılar, əslində vətən üçün yox, ilham üçün savaşan geri zəkalılar və salam. Mərd oğullardır deyə birdən ayrılırlar. Ay da, mən kimin üçün savaşmışam? Ay da, nə vətən, nə zat, ay mənim kimi oğlan orada, travma dalmış oğlanlar hamısı. İntihar edir. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, nə gözəl sən Azərbaycan. Daşına, torpağına qurban olum Azərbaycan. Nə qədər uğraşlar yetişdirirsən. Üstəlik, bu odlar yurdunun başına gətirib, bir göt verən tayfanı, göt verən nə bilim bir sülaləni qoymuşsan odlar yurdunun başına. Qardaş, əcəb işdir ya. İnanın ki, dirilərlə məşğul olan müəllimlər, dirilərlə məşğul olan müəllim 300 manat pul alır. Sələsinin müəllimi, başı ağrıyan, daşdan daşa dəyən müəllim 300 manat pul alır. Qardaş, götünü verən cinsi azlıq 400-600 manat arası pul alır qardaş. Qardaş, ölülərlə məşğul olan mollalara
400 manat pul verirler ve maşın paylayırlar. Buna bak. Ay kardeş, ölülerle meşgul olan mollalara, dirilerle meşgul olan müəllimlere ne verirler? 300 manat. Ölülerle meşgul olanlara, Azerbaycan'da mollalara 450 manat, maaş ve maşınlar verildi. Müəllimler ise 200-300 manat alır. Dirilerle meşgul olan müəllimler 200-300 manat alır. Ölülerle meşgul olan mollalar 450 manat ve maşınlar alırlar. Aylık 450 manat. Hele aşağısı en balaca molla ha, en balacası. Kardeş petuk alır 400-600 manat arası. İki ayağını ellerini dirsekten yukarı itiren oğlan, dizden yukarı ayağını itiren oğlan. Bu boyda kalan oğlan, şir kimi oğlan bu boyda kalır. O oğlana verirler 360 manat. Petuk'a verirler 400 manattan başlayır petuk'un pulu. Kardeş birinci grup 50'le 360 verirlerse üçüncü grup 160 manat. Kardeş 80 manat verirler. Cırnaqlarınla Şuşa kalasına kalkan oğlanlara. Başınıza dönüm sizin. Ne göt veren xanada yaşayırıq. Azerbaycan'ın adını değişmek lazımdır. Göt veren xana. Azerbaycan'ın adını değişmek lazımdır. Göt veren xana, qəhbə xana, ne bileyim, petux xana. Başınıza dönün, belki səhv deyirəm. Deyirlər, ölkəni təhqir edirsən. Deyirlər, millətdə. Bu ölkə, ölkə deyil ki. Mənim Bakı şəhərimi, fahişələr şəhəri deyə Ərəb ölkələrində reklam edirlər. Nə danış, İlham Əliyev oradadırsa, İlham Əliyev oradadırsa, o ölkə göt verən xanadır, terörist xanadır, qəhbə xanadır. O ölkədə ancaq petxlar yaşayacaq, qəhbələr yaşayacaq. O ölkədə ancaq bədənini, şərəfini satmayan insana yer yoxdur. Yaşamaq şansı yoxdur. Bəlkə səhv deyirəm, qardaş. Yazın da burada, yazın. Səhv deyirəm, yoxsa düz deyirəm. Başınıza dönüm sizin. Petox 400-600 manat arası alır. Molla maşın paylayırlar. Molla, mollanın maaşı 450 manatdan başlayır. Ən balaca molla. Qardaş. Qardaş. Müəllim 200-300 manat alır. Qazi də veteran 80 manat. O şir kimi oğlanı bu boyda eləyiblər. Ayaqlar, əllər yoxdur. 360 manat alır. Qardaş, nə qəhrəman, şəhid ailəsi belə bu qədər almır. Bu ölkədə yaşamağın mənası var mı? Ölkə xərtiyə bax, nə qarğı oxşadıblar. Bir Qarabağ da var orada. Sual ortaya çıxır. Ay cinsi xarab İlham Əliyev. Ay millet, belki səhv deyirəm, bu İlham Əliyevin cinsi xarab deyil mi? Yaxşı, sual verirəm sizə. Ay başınıza dönüm sizin. Mən bir video hazırlatdırıram. Sağ olsun, qardaşlar hazırlayırlar. Ləzzətli bir dənə videodur. Bayaq dedim elə, ordunun silkələyəsi videodur. Bütün dünya ordularının yediyini göstərirəm. Həmən videoda gəlir. İndiya ordusu. Gəlir belə İndiya, Çin, Amerika, Ərəb ordusu, Yapon ordusu. Hamısının 20 saniyəli yeməyini qoyuram ortaya, səhra yeməyini. Bu andan Paşinyanla erməni əsgərlərinin yeməyini qoyuram, İlhamla yeməyi qoyuram. Hələ ordumuz dəmir quruşqadan, dəmir boşqabdan çıxmayıb, Perlovadan çıxmayıb, Qaroqdan çıxmayıb. Ordumuz. Nələr qoyuram ora, dalınla da nə olur? Dilənən qazilər dalınla, bayram nurlu axırda baboş. Nə tərsin? Üstünə də yazılar. Bir təsir edici video qoyuram. Hazırlamışam. 7 dəqiqə 17 saniyədir. Tural bəy də üstündə işləyir. 7 dəqiqə 17 saniyədir. Çox silkələyən videodur ha. Dün elə axşama kimi onu parçalamışam, tapmışam o videoları. Değerli əmətələrim, değerli soydaşlarım, inanın Allah'a deyirəm. İndi onu paylaşacağım, çox güman ki, sabah baxacaqsınız. Dəhşətə gəlirəm, başınıza dönüm siz. Araşdırdım İlham Əliyev, harada əsgərlərlə yemək yiyib. Qardaş, Paşinyan yemək yiyib yazanda, Paşinyan, erməni dilinə yazıram da, budur bu, göstərim sizə. İnan, Paşinyanın əsgərlərlə yemək yemək videosu nə qədər çıxır, bilirsiniz mi? Min cürə, min cürə çıxır.
Qoyun bax buradan sizə göstərim də. Paşinyan yemək yeməsi 1000 cürə çıxır. Amma İlham Əliyevin əskərlərlə yemək yeməsi 50 cürə yazırsan, açılış ilə bütün axşama kimi gəzmişəm. Bu ağzında dilini sikdiyim İlham Əliyev cəmi bircə yerdə əskərlə yemək yeyib. Daha doğrusu elə bir epizod göstərir. Deməli inanın Allaha deyirəm. Bax burada. Axşama kimi axtarmışam ki, bunun başqa bir videoları qarşıma çıxar. Əskərlərlə yemək yemə videoları qarşıma çıxar. Mən onu sizlərə göstərəm. İnanın Allaha. Budur bax Paşinyana baxın. Nə qədər desəniz video. Nə qədər desəniz. Erməni dilində yazıram bax. Erməni dilində yazıram. Translate-dən köçürürəm də. Paşinyan erməni ilə yedik. Köçürüb qoyuram bura. Kopyalayıram baba. Paşinyan ermənilər əskərlərlə nə qədər yemək yiyir, nə qədər yemək yiyir. Hər yerdə əskərlərlə yemək yiyir Paşinyan. İnan Allaha İlham Əliyevin bir dənə zorla videosu var əskərlə yemək yemək videosu. Bir dənə. Ay, hətta yazan Heydər Əliyev coruna soxduğumuz. Ay, o belə ön xəttdə əskərlərlə yemək yiyir. O çıxır adamın qabağına. Heydər Əliyev belə yemək yiyir. Ay qardaş, İlham Əliyev əskərlə yemək bir dənə Beyləqanda hərbi hissənin açılışında hansı ki onda da xüsusi təyinatlardan bəziyib bayaboy əskərləri oturdurlar İlhamın yanında yaraşıqlı əskərlər. Halbuki o hərbi hissənin əskəri deyil ha. Qazanlar zadı təzə düzüblər hərbi hissənin açılışında. Elə bir video bir dənə zorla tapmışam. Yoxdur. Adama deyərlər, ay qəhbənin balası. Sən niyə Ali Məktəbə axırınca vaçan getmirsən? Dədən ildə bir dəfə Ali Məktəbə gedirdi, Naxçıvanskaya gedirdi, Ali Hərbi Məktəbə, Akademiya. Ay, Osturan kukla səni, ay, qəhbə saxlayan. Ay, qəhbə saxlayan. Axırınca bu Ali Məktəbə, Hərbi Məktəbə, Liseyə, haçan getmirsən, cındır oğlu cındır. Ay, qəhbənin balası, o devlet universitetləri var. Dünyada 500 dənə universitetin arasında biz girənmədik. Bütün postsovet məkanında ölkələr 500 dünyada ən gözəl universitetlərin arasında çoxsu soxula bildi. Heç olmasa bir universiteti düşdü. Bizim bir universitet 500 dünya səviyyəli universitetin içinə düşmədi. Ay qəhbənin balası. Sən prezident olandan heç bir universitet gəzməmsən. Heç bir elmi təqiqat institutlarını gəzməmsən. Ay rayon var ki, oha tərəfdədir bilməyirsən ay. Ay, cındır oğlu cındır. Sənin dədən qoca yaşında heç belə döyüldü. Ay, sən kim oxşadın elə? Sənin ayıq vaxtın varmı bir, ay İlham Əli? Sən dəlisənmi? Gişdə olaq. Ay, il ərzində 100 dəfə ölkədən qırağa səfər edibsə, Paşinyan üz vura-vura zorla tutub gətiribdi 2-ci dəfə Avropaya il ərzində. Bir də ancaq Rusiya və Putin ağaları, imamlarının yanına gedib. Qardaş, heç bir demokratik ölkəyə getməyib. Heç bir demokratik ölkənin rəhbərliyi ölkəyə gəlməyib. Ancaq bir-iki dənə Macaristan kimi, Venezuela kimi şeylərdir. Qardaş, o dəyərli həmvətənlər. Aya, başınıza dönümsün. Ölkə daxilində 100 dəfə səfə Bakıdan çıxıbsa, 100 dəfə Bakıdan çıxıb. Onun 90-ında Şuşaya gedibdi, 5-ində də 6-sında Füzuliyə gedibdi. Üçündə, dördündə də tüpürə-tüpürə, o paşa evlər şey açdı axı, Mehribanın əmsi Qazaxda onu verir. Tüpürə-tüpürə göndəriblər, Mehriban Əliyevanın xətərinə gedibdi şeyə, Qazağa, bir dəfə də Qəbəliyə gedib, bir-iki dəfə də. Və salam, qutardı. Azərbaycan qutardı, osturdu bundan da. Adama deyərlər, xalqın dərdi bir dənə Qarabağdır, içinə soxasan o Qarabağı. Qarabağa görə balalarımız şəhid oldu, bir məmur balası yox, bütün kasıb balalarının evinə o dələndi. Qarabağa, Qarabağa. Mən heç lazım deyil o torpaq. Rusun orada sikif suladığı texnikası orada valiyyət edib, orada olduğu mənə lazım deyil. Qarabağa, bu xalqın problemi bir dənə Qarabağdır. Elə bir ailə qoymamışsan ki, ağır vəziyyətdə olsun. Ya bədənini satmalıdır, ya şərəfini satmalıdır, çörək puluna görə. Başqa şans yoxdur həyatda. Ola bilər, kimisə hələ şansı var, o da zaten bir aya, üç aya onun da başına daş yığacaq. Bizim də tək problemimiz Qarabağda. Gicdallah yığını gicdallah. Kim sizin var yoxunuzu? Bizim bir dənə problemimiz Qarabağda.
Ölkənin bədənini satmaqdan, şərəfini satmaqdan başqa şans qoyur. Bütün ərəbi töküb xalqın qız gəlini zorlatdırırlar. Ana uşağı ölümünə görə birinci yerdəyik. Neft qaz ixrac eləmirik, ancaq qəhbə ixrac eləyirik. Taliban gəlir hökumət Əfqazdanda samolyotlar qəhbələrimizi daşıyıb qutara bilmir. Qardaş, qəhbə ixrac eləyirik, dünyada birinci yerdəyik. Qardaş, narkotika görə dünyada birinci yerdəyik. Az qalırlar bağçada getsinlər, narkotik satsınlar. Qardaş, ürək tutmasından ölümə görə, infarktdan ölümə görə dünyada ikinci yerdəyik. Qardaş, aborta görə dünyada birinci yerdəyik. Qardaş, bu nə dəhşətdir elə? 16-cı ildə birinci sinifə gedən uşağın sayı 168 min olur. 6 il sonra 23-cü ildə 7 il sonra birinci sinifə gedən uşaqların sayı 123 min olur. Gör nə qədər insanımız azalır 6-7 ildə. Bu tendensiyayla getsək 40-cı 50-ci ildə 5-10 min uşaq gedəcək birinci sinifə. Vso, qurtardı. Nəsil quruyuruq. Qardaş, sizə Qarabağ lazımdır. Qarabağdan sənə pul, sənin anan başın dallağını verəcəksə bizim mənim lap, anam başım dombalıb ərəbin altında götünü ərəbə sikdirməkdən başqa şans qoyulmayacaqsa. 6 milyon şərəfli insanlarımız çörək ucbatından, humanitar ucbatından ölkəni tərk eləyəcəksə. Qardaş, sənə Şəkidə, Bakıda, Lənkəranda, nə bilim, Tovuzda, Qubada, Qusarda, Qarabağda sənə yaşama şansı yoxdursa, məmur sənin arvadına görə, qızına görə, acı əldə elədiyin gəlirə görə sənin nəfəsini kəsirsə, sənə havanı üç cürə pulundan satırlarsa, qardaş, qarmaq əlində, çayın qırağında 100 metr aralda gəzənə 700 manat cərməliyirlər, lülüşün boyda balıq tutulsa 1700 manat cərməliyirlərsə, qardaş, ayı şabalıdı yiyə bilər, amma sən o şabalıdı birini alsan cinayətdirsə, eşşəyin o meşədən iki yarpaq qopardıbsa, iki eşşəyin qiymətini cərmə deyə verirsənsə, ay qardaş, Osturanda da cərmə alırlar az qala səndən. Sənə Qarabağ lazımdır. Birinci namus lazımdır insana, namus. Sən öz bədənini, götünü, nə bilim, oranı buranı vermirsənsə, özün, ikinci ailən, üçüncü nəslin, kökün namusunu, qeyrətini çəkirsənsə, sən vətən namusu çəkə bilərsən. Birinci evin içi, sonra çölü. Nə olur, sənin bədənini satmaqdan başqa şans qoymurlar. Ailə acından batır, pərən-pərən olub ailə. Urusetdə olan kim, orada dağılıb, bomba düşüb, ailələrə düşüb bomba, məhəllələrə düşüb. Kətlərə düşüb, regionlara düşüb bomba. Cəndər yığına cəndər. Qarabağ, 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 Zəngəzur. İki il yarım Zəngəzur dedilər, indi bizə maraqlı, interes nə deyil. İki il yarım da Zəngəzurdan cəmatın var. Ostraf söhbətdir. Ay qardaş, başı uza dönüm siz. Ay, Zəngəzur da alınsa, İrəvanda alınsa, sən acından ya götünü verəsən, ya ailəni, ailə namusunu satarsan. Başqa şans qoymayıblar sənə. Qarabağdan sənə nə? 6 milyon insan Azərbaycandan didərgin salıblar, bax. Tovuzdan, oradan, buradan. 6 milyon insanı. Azərbaycandan sənə nə? İlham Əliyev oradadırsa, bizim vətənimiz yoxdur. Osturub o vətən. İlham Əliyev oradadırsa, rəhbərdirsə, Azərbaycanın başındadırsa, Azərbaycan İlham Əliyevin özəl bir şirkətidir. Biz də onun şirkətində çalışan kölə kimi çalışan, heç bir haqqı qorunmayan onun qulları, kölələriyik. İlham Əliyev oradadırsa, bizim vətənimiz yoxdur. Ay, osturaq, yalandan şey danışma, vətən vətən deyib genel məcinə, sənin vətənin yoxdur. İrsçi təbliğatçılar Mahaçqalada hər şey nəzarətdə olduğunu iddia etməklə davam edir. Dağıstanın böyük izdihamı hava limanına nəzarət etməklə davam edir. Böyük izdiham hava limanı nəzarətə götürübdür. Mahaçqala hava limanında Rusiya təhlükəsizlik qüvvələrinin Dağıstanlı tərəfindən alçaldılmasının daha bir videosu. Baxa görə bu. Və
Budur bax, daha alçaldırlar Dağıstanda cəmaatı gülləliyirlər. Şey göyə gülatırlar. Deyəsən Putin ölüb, burada Yahudi söhbəti deyil, hərəkətlənmə söhbətidir. Hərəkətlənmə söhbətidir, dəyərli vətənlərim. Biraz efiri tez bitirəcəm bu gün zaten. Baya burada bir iki kadrlarımız var, onu verək. Deməli, dəyərli vətənlərim, görürsünüz də. Buna bak. Ölkə bunların əlində da ki. Ölkə bunların əlində da ya, buna bak. Ölkə bunların əlində da. Budur bak. Ölkə bunun əlindədir bak. Ancaq petok ol yaşa. Çünki İlham Əliyev də petokdur. Bak, ancaq budur bak. Buna bak. Baboşdur, baboş bak. Ölkə bunların əlindədir. Qadan alın başına ne? Budur bak. Baba, baba, baba. Baba, su itini oxşur bak. Siz Allah bir dənə buna bakın. Siz Allah bir dənə buna bak. Baba, baba, baboşdur bak. Allah and olsun bak. Su itini oxşur bak. Su itini. Baba, ölkə bunların əlindədir. Bak, petok. Petok olacaq. Nə danışıq qaydası var. Nə bir hərəkət. Hey, baba, su iti dilə. Baba, su iti. Bak, bak. Gördünüz mü? Baba, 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 su iti. Baba. And olsun su itini oxşur bak. Vəssalam. Vəssalam. Qutardır. Bak, məmələrin yekəsinə bak. Məmələrin. Məməsi ilə yekədirsə deməli petok. Məməsi ilə yekədirsə deməli petokdur. O vaxtın məməsi yekə olan əskərləri yığdılar. Buna bak. Başka bir video göstereyim size. Kardeş, ölkə bunların əlində də. Ölkə bunların əlində. Ölkədə ancaq petok olmaq üçün. Baba. Buna bak. Həbsindən, həbsindən. Baba, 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 baba. Baxın. Baxın, ay millet. Baxın, ay, bunun süfrəsinə baxın, ay millet. Sıkıldım. Həbsindən sevgili olmaqdan da sıkıldım. Hoşlanmaqdan da sıkıldım. Nəridesin, nəridesin, nəridesin? Yeməkdəyim, nərdə olacağım? Ölüyorum açlıktan. Ha. O kalpasanı gör ne kadar yiyip kalpasanı. Ölüm açlıktan be, öldüm. Neredesin, neredesin, neredesin? Keç papatıraca. Bak demek istiyor ki. Demek istiyor o boyda siki ağzını alar bak. Onu demek istiyor. Bak o boyda mıxı ağzını alar bak. Onu demek istiyor bak. Ölüm istiyorum. Açlıktan ölüyorum. Davleyin baba. Ay gaziler bakın ay gaziler. Bak stol doludur bak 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 bak. Bak. Ay gaziler bakın ay gaziler. Çörək tapıb intihar edən qazilər, baxın. Şəhid ailələri, baxın, ay, baxın. Ay, qəhrəman olmaqdansa, görürsünüz, petok olmaq yaxşıdır. İlham Əliyev belə mesaj verir, bax. Babam, birbaşa evdən oturub vilayət Eyvazovdan danışır, bax bu. Birbaşa. Birbaşa vilayət Eyvazovdan danışır. Bana banan verir misin? Verəcəm, şeyimin başını verəcəm oğlara. Dəyərli mənim, ölkə bunların əlindədir, qardaş. Ölkə bunların əlindədir, qardaş. Yəni, bu bir parabeyiz, elə bir sıradan hadisələrdir. Yo, başınıza dönümsün. Nə danışırsınız siz? Nə danışırsınız siz? Elə belə şey deyil. Birbaşa İlham Əliyev proyektidir. Birbaşa Mehriban proyektidir. Qardaşlar, qardaşlar, bacılar. Siz hər şeyi elə siyasətdə, bu siyasətdir. Elə belə siyasətdir, elə belə. Azərbaycan xalqının qeyrətinin, namusunun şərəfini aşağı salırlar. Sıfıra salırlar. Deməli, bu gün Azərbaycan-Almaniya klubu arasında futbol oldu 5-1. Şey, 5-1. Bayer Leverkusen ilə oynayır, bilmirəm hara ilə. 5-1. Gedin ostur da. Gedin ostur da sizin için. Futbolun, Azərbaycanda futbol var. Azərbaycanda futbol. Fut. Futu çıxın ona. Petok bol var. Azərbaycanda fahişə bol var. Nəm Azərbaycanda göht verən məmur bol var. Nəm korrupsiya bol var. Azərbaycanda futu çıxan o tərəfə. Bol olan başqa şeydir Azərbaycanda. Buna bax. Dəhşət. Hansı bunu bilir? Buna bax. Bunu qoyublar ora. Güyə ki Almaniyada. Babana, siz Allah buna baxın. Güyə Almaniyada. Nədir? Buna bak. Şey. В данный момент происходит. Almanya bitti. 2 od. Buna bak. Siz Allah. Almanya bitti. 2 odalı ev kirası 3500 dolar oldu. İnsanlar havalimanında yatıyor. Almanya bitmiş. Buna bak. 1 litrede benzin 6 euro olub. Baxın ha. Gör Türkiyədə Erdoğançılar. Erdoğan'ın o TikTokçuları var ha. Gör Türklərin başını nə tərə alladırlar. Buna bak. Almanya'da bitti.
2 odalı ev 3500 dolar olubdu. 1 litre benzin 6 euro olubdu. Baxın. Cemaat da ölür. Güya ölür cemaat. Ne yapalım? Yok bana. Görürsün mü derler? Almanya'nın paytaxtında heç belə evin qiyməti 800-1200 arasıdır. 800-1200 arasıdır. Ən böyük şəhərdir, ən neytral, ən belə göz oxşayan yerdir, belə ən mərkəzi yerdir. Az ki, baxsan, ləzzət alırsan ev bilə. 800, heç 800 də deyil, 600 min dollar arasıdır demin ki. Mən Orxan bəy Dortmund dolanda dedi, yaxşı yerlərdə 800 mindir. Yəni bax belə. Həm hansı ki elə yerlərdə Azərbaycanda elə yeri, o dəniz qırağında zaten. Onu ingilisə 20 minə verirlər, 30 minə aylığını. O şey var ya, o belə dəniz qırağında o yolun bu yüzü var ya, o belə prospekt. Azadlıq meydanından ki. Oradakı evlər var ya. O birisi nədir? O birinci orada elə belə ev yoxdur. Hamısı mehribanın ilhamındır. O verirlər onların kiriyə. Aylığı 50 minə, 40 minə. İngilisə 20 minə. Halbuki Berlində, Düsseldorfda, Hamburgda, dənizin içində şəhərlər, çayın qırağında qarmaqat balıq tutay belə. Elə yerlərdə 800 euro, 1500 manat. Azərbaycandan 10 dəfə, 20 dəfə aşağı. Amma belə Gəncə kimi, Almaniyanın elə bir Gəncə kimi şəhəri deyək, Sumqayıt kimi şəhəri deyək. Oralarda kirə 350-600 euro arasıdır. 700'e de kalkır. 350-700. 300'e de tapak olar. 300'e de tapak olar. Evden aslında 200'e de ev var. 200'e de. Odasından asılıdır. Bir odalı ev var 200'e. Odasından asıldı. Yerinden asıldı. Değil anlatan. Değil. Yani böyle cemaati şeyliler buna buna. Adı Yusifti Tovuz rayonu Bayramlıken. Bunu okuyuram, burada bir şikayet var, onu okuyuram size. Adım Rzayev Yusif Hüseyin oğludur. Tovuz rayonu Bayramlı kent sakiniyim. O kentdə mənim bibilərim olur. O kentdə Bayramlı kent. Akortda yol şirkətində işləyirdim. Sahə reis mabininin şoförü idim. Aylık maaşım 1410 manat idi. Ayda 1410 manat alırdım. Akşam saat 6'da işten çıkanda yolda qayı məni saxladı. Pikaplar vayinkamata getməlidir dediler. Ve maşınımı elimden aldılar. Özümü de işten çıxartdılar. Axı maşın olmayana sonra mən işleyemmərəm. 6 aydan sonra Füzuli rayonundan getdim. Füzuli rayonuna getdim. Pikapımın dalından. 300 manat evakuatora pul verdim. Maşınımın motorunu, kolonkasını, oturacağını, radiatorunu, farsunkalarını, trubkasını, kondisionerini, hamısını açıp götürmüşler. Hatta kapısını da açıp götürmüşler. Hamısını zapşas dediğim maşını satıp var. Bir tane korpusu kalır. Allah Allah. Korpusu kalır. Dedim ziyandı. Dedim bize deyen ziyandı. 11.300 manat hesablanıp. O ziyan bize deyen ziyan dedim. 11.300 manat maşının orasını burasını sökmüşsünüz. Ama hele pulu vermeyibler. Her yere de məktub yazıram. Bu ne işti kardeş? Bu nə cürə həyasızlıqdır. En son vayinkamata getdim mən. Tovuz rayonunun komissarı dedi ki, ağlın olardı, pikapı orduya verməyərdin. Bax, bu da 44 günlük savaşdan cəmaatın anasını ağlatdılar. İndi burada bir şey dəqiqləşdirəmədim. Bu pikap şirkətin idi mi, yoxsa bu öz maşınınla şoförü yeliyirdi mi? Deyəsən, bu maşının dalınla düşməkdə şirkət düşmür. Bu düşməkdə bu adam pikapını alıb, maşın məndən sənə şoför gəlirəm şirkətə. Elə şoförü yeliyirmiş və sala maşını dalıblar, işdən də çıxardıblar. İndi də deyirlər, ağlın olardı maşını verməyərdin. Necə ki, qazilərimizə deyirlər, ağlın olardı savaşa getməyərdin. Dəyərlən vətənlərim, görürsünüz. Bir də məni, gör, nə günə çıxıblar, məni yenə
İlham Əliyev paylaşdırıbdı, Qabili Almanya'da Azərbaycanlılar vurub öldürdü deyir. Budur bak. Budur bak, paylaşırlar değerli vətənlərim, budur bak. Qabili Almanya'da Azərlər öldürdü. Allah rəhmət eləsin. Birinci, bu keçəl qoca burnu İlham Əliyevin burnundan heç də geri qalmayan belə bir adam qoyublar Qabili Almanya'da Azərlər öldürdü. Öldürdü. Bir, mənim Almanya'da heç bir Azərbaycanlı ilə işim yoxdur. Birincisi. İkincisi, bilmirəm, yaşadığım bölgədə bir iki Azərbaycanlı olsa da heç nə olar məni düzəməlli tanıyır, nə mən onları tanıyıram. Qıraqdan qırağa bir cəciyinə salam deyirəm. O da Azərbaycandan gəlmir, başqa ölkədən gəlir. Və mən daimi əlim tətikdədir. Ən azı 2-3 adamla hər cürə ləvazimatdan çıxıram çölə. Hər cürə ləvazimatdan çıxıram çölə. Qaldı ölüm Allahdandır. Məni İlham Əliyevdən başqa hamı bilir. Dünyada mən sabah başımdan bir tükəsi olsa hamı biləcək ki, mənim problemim İlham Əliyevdən Mehriban Əliyev adamdır. Yəni hətta onun naziri belə öldürsə, məni öldürtdürsə Kəmaləddin Heydərov. O bilir ki, mənim ölümümə İlham Əliyev cavab verəcək. Çünki mənim düşmənim İlham Əliyevdir. Və mən hər cürə hazırlıq çıxıram çölə. Düzdür, hava dumanlı olanda, çiskinli olanda bu tülkülər, İlham Əliyev tülküsü çox oyun çıxardı. Çünki cəmaat elə düşünürlər, İsraillə başı qarışdı. Ukrayna savaşına İsraillə başı qarışdı dünyanın. Belə momenti blogerləri öldürmək, siyasi aktivistləri öldürmək, belə şeylər düşünərlər. Amma bilsinlər ki, məni öldürsələr məni əvəz edən ailə üzvlərim olacaq. Və ailə üzvlərimin hamısından biri də məni öldürsələr, o qədər ailələr öldürüblər. Bu da olsun biri. Vaxt var idi, bir nənə blogger söyürdü, Rafael. Aya, homu dedi, aya, bir dənə İlham Ağ... Yox, birinci İlhamın arvadını, qızını mən söymüşəm. Rəfail söyürdü, xəyyam da söyürdü. Amma birbaşa, qəhbə, nə bilim, nə, belə deyirdilər. Amma birbaşa İlham Əliyev arvadının şəkilini qoyaraq, arvadını belliyim, qızını belliyim, S hərfindən söyən mən olmuşam. Açıq deyir. Vidadi deyir, mən olmuşam türmədə, kadrlar yoxdur. Vidadi İskəndərli sonradan mənə baxıbdır. Yəni, məni kimi söymüyor. Oturun, kim birbaşa İlhamı söylüyor. Yadınızda da neçə 100 min adam baxdı, milyon adam baxdı. O videonda Mirzəli düzətmişdi. Söydüm, attım Mirzəliyə, düzətdi, elə ifrə verdim. Hələ birinci dəfə idi elə video yayınlanırdı, tarixdə. Mirzəlini də gətirib, Mirzəlidən də soruşa bilərsiniz. Efrə qoşaram, lap soruşarsınız. Sual verərəm Mirzəli. Özü də deyir ki, mən həyatımda birinci dəfə idi belə söyüş görür, şey, İlhama söyən belə söyüş. Vaxt var idi, belə idi. Sonra Rəfail zad arvad uşaq qoymadılar İlhamda. Rəfaildir, xəyyamdır. Arvad uşaq qoymadılar, dəyərlən vətənlərin, dəyərli soydaşlarım. İndi isə, daha o qədər blogerlər çıxıb ki, arvad, uşaq, İlhamın ölüsü, dirisi, qızı, arvadı qalmır, hamı söyür. İndi Qabil elə söymür İlhama. Nadir hallarda o sinirimə toxunası hadisələr olur, ha? O dəhşət verici hadisə, qazi mi döyülür, şəhid mi? Yəni dəhşət bir hadisə olur, ya hansısa şəhid anasının üzünə qaz sıxırlar, söyüdülür kəndində gəlir. Elə hallarda bəlkə söyəmir, yoxsa öz hamı söyür artıq İlham Əli. İlham Əliyevi söymeyen adam mı bu? Azərbaycanda belə deyirlər, prezidentin əlinə verim. İlham Əliyevi söymeyen adam mı var, qardaş? Hamı söyür. Yəni sözüm indi ondan getmir. Sözüm ondan gedir ki, söylməli ailədir. Söylməli ailədir, elə söylməlidir. Hücum Eşad bəy nə satdı? Deməli. 44 dəqiqə 45 saniyədə səndən deyir qısa. İlhamın sözünü deyir. Bax bunu bax. Görə nə deyir? 44-cü dəqiqənin 25-ci saniyə. Mirşahindir bax. Mirşahindir bax məndən danışır bax 44-25. Bax görə nə danışır. Deməyəcək ki, bravo bizim tarixi torpaqlarımız qayıtdı. Təbrik edirəm. Yazmayacaqsınız. Siz çox ədalətsizsiz. Siz çox ədalətsizsiz. Niyə deyim sizə? Hazırlıdılar. Qulağını kəsməyə əhd eləyən və altından qaçanlar.
xarici xüsusi xidmətlərin barısı. Ay nəsliniz siz kim sizin? Ay İlham Əliyev, arvadını qızınız siz kim? Rus qoşununu çıxardı orta Qarabağdan çıxart Rus qoşununu. Bu nasosunu, hərbi dəniz qüvvələrini, nömrəvi Rus zabitlərini, Rusa xidmət eləyən zabitləri çıxar. Qəhbənin balasıyam qulağımı kəsməsən, bax qayçı burada. Çıxar da, 20 min qoşunu çıxar kəsim də. Çıxar kəsim də nəyinə lazım, buza qoyacam, sonra tikəcəm. Mən söz vermişəm, sözümü yerinə yetirəcəm. Sən 20 minə qədər qoşunu Qarabağdan çıxar, o hava limanlarını öz nəzarətinə götür. İstər Zəngilan, istər Füzuli. Kəlbəcərlasın, o Laçın Kəlbəcər, o qızıl oraları nəzarətinə götür. Azərbaycanı yəni azad elə, Rus qoşunlarından azad elə. Bu, Rus müstəmləkəsindən azad elə. Kəsim də burada həvəslə kəsəcəm. Kəsəcəm, sonra da buza qoyacam, sonra tikəcəm, nəyinə lazımdan ağayacam. Hələ bax, burdan belə qaldıracam, yumurtamıza göstərəcəm o. Yumurtamına sağ tayını söz vermişəm, sağ tayını kəsəcəm, Leyla Əliyevaya göndərəcəm. Göndərməsəm oğraşam. Göndərməsəm dünyanın ən namussuz adamıyam. Yəni kəsməsəm də, indi göndərməyə ola bilər, pasırq eləyənmədim, göndərənmədim, belə şeylərə icazə yox. Amma kəsməsəm mən oğraş adam. Davay, Rus qoşunlarını çıxardın da, Azərbaycanı bu Rus müstəmləkəsindən azad eləyin. Mən kəsəcəyəm, mənim üçün erməni düşmən deyildi orada. Mənim üçün. Qan görəndə qorxan erməni düşmən deyil. Mənim üçün düşmən Rusdur. Farsdır. Rus, Fars. Vəssalam. Çıxardın oradan kəsim də qardaş. İstəmirsiniz kəsim. Dünən göstərirəm mən. Dələmədən sizlərə göstərirəm mən Rus qoşunlarını. Ağır artilleriyanı. Raketni vayskanı. Ağır artilleriya raketin vayskanı gətirirlər Qarabağa, Füzuliyə göstərirəm. Füzuli hava limanı vasitəsilə vaqonlara doldurub bir gündə 40 dənə qırıcı bombardımançı təyyarələrini gətirirlər. Qardaş, mənim videomu hakimiyyət tərsinə yayımlayır, deyir Qarabağdan çıxırlar. Görə, fikir verir. Mənim videomu hakimiyyət tərsinə yayımlayır, deyir Qarabağdan çıxırlar. Qoy sizə göstərim də həmən. Həmən videonu təkrar sizə göstərim, dostlar. Nə qədər qancı hakimiyyət olasınız, nə qədər uğraşsınız sizə. Mənim videoma sahiblənirləri, hanı görün burada silinməyibsə göstərərdim, silinib yox. Dəyərlən vətən, yanır, içi yanır, bu görürsünüz İlham Əliyevin ailə kanalıdır. İlhamın qızı məni paylaşır, ailə kanalı, 15 dənə pilotumuzu qoyurlar vertolyota. Rusun təyyarəsi gəlir Xəzərin üstündən bizim vertolyotu hədəf alır, vurur. 15 pilot deyirlər vertolyotu, külək var idi, indirənmədi, ona görə şey oldu. Baxın, hava proqnozda həmən vaxtı külək olmayıbdı. Həmən vaxtı külək olmayıbdı. Müdafiə Naziri Səfər Əbiyevə bir motordan indirən adam nətəri vertolyotu indirənmədə? Dəyərlən vətənim, gör ailə nətər yanırsa mənim əlimlə, ailə, Əliyev ailəsi necə yanırsa mənim əlimlə. Qızı trolluq eləyir Leylası, özü trolluq eləyir. Qardaş, ailəm, görürsün, Mirşahindən başqa belə yerlərə heç kimi göndərmirlər. Deputatdan güllələnmə oyun qururlar İrana zərbə vurmaq üçün, İrana zərbə vurmaq üçün. Deməli, Mirşahini göndərirlər sorğu suala. Qardaş, yalandan çıxardılar, güyə vertolyotda 2 nəfər salamat qalıb, Mirşahini göndərirlər ora, qardaş. Budur, bax, ailə efiri Mirşahin dayanmadan, budur, ürəyi soymur, 53-cü dəqiqədə yenə mənlə danışır. Buna bax, qəhəbənin balasına bax, bax, efirin başında da mənlə danışır, ortasında da, axırında da, baxın. Baxın, deyələməd, göstərəcəm incə. Efirin, bax, gör nətər od qoymuşam bunlara. Gör nətər yandırmışam bunlara. Aya, buna bax, buna bax. İstənilən dövlət başçısının surətinin səsini ən inanılan şəkildə yaratmaq və hər kəsin planşetinə, telefonuna soxulmaq mümkün olduğu bir vaxtda. Ki bir mühit o qədər çirklənib ki, ki bir gigiyena ilə məşğul olmaq günün ən mühüm çağırışlarındandır. Mənə görə biraz əvvəl stat gətirdiyim, qulağımı kəsərəm qızı tivilər də ki bir gigiyenanın hədəfi ola bilərdi. Baxın, çil rəqəmsallığın... Gör nə deyirik?
20 min qoşunu doldururlar Qarabağa, Rus qoşunu. Füzuli, Zəncilan, aeroportda, hava limanında Azərbaycan ilə danışmağa icazə vermirlər. Ay qardaş, keçən ayın 14-ündə, bu ayın 14-ündə 40 dənə qırıcı bombardımançı təyyarəni boşaldan mənim adamlarım olubdur. Hələ biri də əlini yaralayıb, qanı tökülübdür, həkim çağırıblar. Mənim indi hər şeyi ağzımı açdırırsın, nəsə? Birinin də əli yaralandı. Təyyarənin qənətlərini boşaldanda. 40 dənə təyyarə. Mənim adamlarım boşaldı bu. Sadəcə, mən bilirəm nə deyirəm. 40 dənə təyyarə. Dənizli Bakıdan 8 dənə gəmi mühasirəyə alıbdır. Qərargah dikilir Bakıda, Qafqazın ən böyük Rus qərargahı. Qarabağda baza. Dünəndən də eşalonlar göstərirəm ki, dayanmadan Qarabağa ağır raketlər gedir. Qardaş. Mənə deyirlər qulağı uçur. Qardaş. İlham Əliyev. Belə bir misal çəkirəm bax. İlham Əliyev, sənin ananı, qızını, gəlinlərini, gəlinini, qızını, arvadını erməni sikirsə, sən oradan ermənini qovladın da, qabilin gücünlə kimi. Ermənini qovladıq. Orada gəlib Rus və yaxud Fars eyni qaydada sənin ananı, başını sikəcəksə, bu sənin ananın, bacının, gəlinin cinsi istismarının bitməsi mi deməkdir? Azadlığa çıxması mı deməkdir? Yoxsa daha da böyük bir bəlaya gəlməsi mi deməkdir? Yenə əvvəl qayıran erməni idi, balaca idi erməni. İndi daha böyük adamlar, daha arxalı adamlar qayırır axı. Təsəvvür edirsiniz mi deyərlər? Gör, qəhbəliyə bax ya. Üç yerdə deyir, yəni bir dənə deyir, burada, buna bax ya, Allah, buna bax, buna bax, buna bax, üç yerdə məndən də, gör nə tər analarını sikmişəm, bunlar. İlham Əliyev nəslini nə tər sikmişəmsə, o gündə dayanmadan məndən danışır Mir Şahin, bu gündə məndən danışır, buna bax, buna bax, bax, yenə göstərirəm, bax. Buna bax, dayanmadan, buna bax, yenə göstərirəm, bax, nə tər qayırmışamsa, videoda elə ancaq məndən danışır, bax. Baba bircə dəqiqə dostum. Bircə dəqiqə. Hanı rədd edir. Qoy bunu belə açım bircə dəqiqə. Aha. Bircə dəqiqə. Bircə dəqiqə baba. Bir dəqiqə bax burada. Gör nə tər anasını ağlatmışamsa. Qardaş dayanmadan mənlə danışır aya. Prezidentin qızı məni paylaşır. Aya, bunlar dayanmadan mənlə. Aya, sizin nə tər qayırmışam mənə. Bax, bax, bax. Bütün Azərbaycan Qabilin qulağından danışır. Qabil nə aman, maşallah. Antireklam özü də bir reklamdır. Bax, belə Qabili prezident paylaşır, Mirşahin paylaşır, hamı qulaq qulaq. Hamı da bilir ki, Rus qoşun oradadır. Qabil deməli, necə böyük adam imiş. Bunları necə narahat eləyib Qabil? Necə narahat eləyib? Bax, görün, indi burada da mənlə danışır. Buna bax, buna. Qəhbən balasına bax. Buna bax. Buna bax. Azərbaycanın əleyhinə xarici xüsusi xidmətlərin təhriki ilə yönəldilən təsirli üsul Azərbaycan dilindən istifadədir. Məhəmməd Mirzəli, Qənimət Sahid, Sevinç Osman qızı, Tural Sadikli, Qabil, Manaf və başqaları kimi BBC, Azadlıq, Meydan və İlahır platformu... Aya, gör, gör, nə tər analarını qayırmış, aya, aya, boy, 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 aya, aya, Qabil, sən nəymişsən? İndi bax, mana, bu sizə elə pis təsir eləməz. Ne bu? Leyla paylaşır Qabili. Qulağı kəs. Atasınla montaj eləyir məni. Leyla, məni montaj eləyir atasına. Özü 3-4 dənə video montaj eləyib. Öz səhvələrində. İlhamın, Leylanın bibisi məni paylaşır. Qardaş, Mir Şahin hər dəfə məndən danışır. İndi nədir insan? Azərbaycan sadə vətəndaş düşünür. Oo, sadə vətəndaş gözəl bilir. Qarabağda 20 min Rus qoşunu var. Sadə vətəndaş gözəl bilir ki, bizim müstəqilliyimiz yoxdur. Biz daha da pis duruma düşmüşük. Belarusiya kimi Rusiyadan asılı vəziyyətdəyik. İlham Əliyev bizi elə elədi. İlham Əliyev bizi elə elədi. Qardaş, indi gör Qabil. Qabilin komandası. Qabilin quracağı mühacir hökuməti. Bunları necə narahat edir? Sadə vətəndaş deyir, Qabil kimdir? İlham Əliyevi belə narahat edir. İlham Əliyevin ailə jurnalisti olduğunu bilirlər. İlham Əliyevin qızının səhvəsini tanıyır hamı. Deməli, Qabil çox güclü adam. Antireklamın özü də bir reklamdır. Narahat olmayın, ay qardaşlar. Buna bax, hələ deyən 4 yerdədir. Qəhbənin kanalına 1 saatdə 28 adam. Buna baxın, ay qardaş. 1 saatdə danışıb nə qədər adam bax. Hələ mən deyirəm, ha. Buna bax,
Bir saatte danışıb abi. Bir saat bundan qabaq yayımlayıbdı. Baxın ha. Bizdən danışdığı şeydə ha. Baxın. Qardaşlar bax. Bir saatte danışıbdı dostlar. Nə qədər adam baxıb. Baxın da nə qədər adam baxıb. Nə qədər adam baxıb. Ba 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 28 adam baxıb. Ba bir saatte 28 adam baxıb. Bir həftəyə də olacaq 38 adam. 38-40 adam. Başı zədən, hələ Qabildən danışıb Osman qızı ilə. Biri mənəm onun, biri Osman qızı, biri Qənimət, biri Erşad. 28-in 4-ünü burdan çıx. 4-ünü biri manafdır 100%. Baxın manafın adını çəkin. Manaf saplayacaq. 5-ini çıxdıq. Neçə 23-ü qaldı. Yerdə 23-ü. Onun da biri özüdür. 22 qaldı. 22 nəfər baxıb. 22 nəfər. Dostlar, biri də Tural olacaq. Yəqin ki, Erşad məndən qabaq Tural atıbdı. Turalın da adını çəkir. 21 nəfər. Dostlar, görürsünüzmü? Ancaq mən burada elə salam deyəndə burada uşaq görürəm 300 nəfər məni gözləyir. 300 nəfər məni gözləyir. 350 nəfər. Salam deyəndə. Hələ bir ölkədə nəsə bir söhbət olanda deyirəm, burada efirdə. Bir balaca Divizyeni olanda da hərəkətlənmə. Deyirəm, buradan. Ay, millət. Üçüncü dəqiqədə artıq 2000 adam baxırıq. 1500 adam. Üçüncü dəqiqədə. Görürsün mü? Ay, qardaş. Xalq bilir kimə baxır, kimi izləyir. Xalq bilir bu göt kimdir, göt verən kimdir. Sadəcə ilhamı hamı söyür. İlhamın məmurlarının 90% ilhamı söyür. Hətta nazirləri də söyür. Sadəcə. Çoxsu ürəyində söyür. Ürəyində. Nədir? Deməli, dəyərləndirmələrində bu nədir? Mənə yaman şeylər səslər atdılar burada nəsə. Deməli, dəyərləndirmələrim buna bax Azərbaycan həkimləri. Ay qardaş, buna bax. Qardaş, bu Yahudi avı deyil. Yahudi avı. Mahaçqalada o şey. Əyəxlanma başlayır Rusiyada. Əyəxlanma, əyəxlanma. Ama, ama, ama. Mahaçqaladır, Mahaçqala. Bu söhbət, Yahudi söhbətdir. Zaten biz də birbaşa qaldırsaq ilhamın qarşı yox. Hansısa bir məmura qarşı qaldırmaq lazımdır. Birinci o addan qaldırmaq lazımdır. Bu elə belə söhbət deyil. Bu şey Rusiyanın bu fitilini çəkdilər, fitilini. Düymə basıldı deyəsən. Mən səhv eləmirəmsə düymə basıldı. Baxaq. Dəyərləndirmədim, həkim sol ayağı dura-dura sağ ayağını kəsiblər. Bax. Xəstə ayağı, qangren eləyən xəstə ayağı qalıbdı, sağlam ayağını kəsibdi həkim. Həkim sağlam ayağını kəsibdi. Görürsünüzmü dəyərləndirmədim? Arxa fonda atəş səsləri eşidilir. Dağıstanda Mahaçqalada havalimanı olsun. Şeyməz olağın açmasına. Aydın edin. Belə ayaqlanma başlayır. Ayaqlanma başlayır. Ayaqlanma başlayır. Yəni, qabili Dağıstanda millət ayaqı. Ayaqlanma. Rusiyada bir ayaqlanma bu. İnqilabın ayaq səsləridir. Bu elə belə bir şey deyil. Ay, Yahudi. Yahudi var ya Mahaçqalada. Elə ölmüşdü Yahudi orada. Yahudi var orada. Varsa da durub Yahudi. Ya, elə Yahudi ovuna çıxırlar. Sadəcə ayaqlanmanın, indi baxadım, mən əsasən gözləyirəm keçənlərin ayağa qalxması, tatarlar, başqalar, yavaş-yavaş qalxacaqlar. Nəysə, çox uzatmayaq, bugün efirimiz vurdular, nə oldu, hər nə sabahdan daha gözəl efirlə, daha birinci gündür özdə yaxşı xəbərlər də olacaq sabahdan, gözəl xəbərlərlə sizlərin xidmətində olacaq, mən Qabil Türkoğlu. Dəyərli vətəndaşlarım, proqramımızın deməli gedişatı zamanı mən əsasən mühacir hökumətindən yəni bir sevindirici xəbərlər var da, onun sizə çatası qədərini dedim sizə. Yəni bir aya tam yekunlaşdırmalı yığışı. Əsas məsələ bir aya yekun. Bir aya siz hər şey görəcəksiniz. Da bir aydan sonra var ha, bir aydan sonra. İnan ki, İlham Əliyev özü deyəcək, "O, mühacir hökuməti tüstüləyəcək, qulaqlarından tüstü çıxacaq va belə İlham Əliyev." Fısqıracaq. Dəhşət olacaq bir aydan sonra. Ay İlham Əliyev, narahat olma. Mən orada, mən pərdə arxasında olacaq. O iş gedir, orada rəhbərlər də olacaq, hamısı var, iş gedir. Yəni mən özüm orada yerdə yer almadım ki,
İlham Əliyevi yıxana kimi özüm orada yer almadım ki. Mənim biraz, mən adım çəkiləndə insanlar qorxur da gəlmir. Ona görə. Müəyyən adamlar var ki, çəkinirmi, İlhamın hədəfinə gəlmək istəmir. Azərbaycandakı qohumlarını o da atmaq istəmir. Ona görə çox adam da məxfi qalacaq. O baxımdan deyirəm, dəyərli həmvətənlər, narahatçılar da əsası yoxdur. Bir aya İlham Əliyevin, daha indi qızı zadı hədəf alır da, Mirşahin zadı, qızı nazirlər, indi el olmayacaq. İlham Əliyev ilə oturacaq, ancaq bizdən danışacaq. Da yenə o AXCP müsavat cütlüyü deyir, ha, elə deməyəcək. Birbaşa, mühacir hökuməti, Qabil, o birisi, belə tüstülüyəcək İlham Əliyev, görəcəksiniz. Görəcəksiniz. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli efirimizin gedişatını gördünüz. Türkiyəni təbrik etdim o əvvəl, ancaq yenə də təbrik edirəm. Çünki qardaş Türkiyənin 100 yaşı tamam oldu. Bütün Türkiyədəki qardaşlarımızı, bacılarımızı, dünyada yaşayan türkləri, Atatürk sevənləri, dindoşlar xaric, Erdoğançılar xaric, hər kəsi təbrik edirəm. Elə bir zorunlu coğrafiyada 100 il müstəqillik qoruyub saxlamaq da çox böyük bir işdir. Dələmədən mən sadəcə baxdım, Atatürk üçün yığılıblar, Atatürk heykəlinin büstünün yanında və yaxud da Atatürk tədbirinə gələnlər Erdoğan bağırdığını da gördüm. Hətta bəzi Erdoğançılar, Erdoğan mı örgədib, Erdoğanın məmuru mu örgədib, yoxsa Atatürkə zərbə vuranda, Atatürkə zərbə vuranda mövcud rejimin Erdoğanın sevgisini mi qazanırlar, Erdoğanın xoşuna mı gəlir deyə gedib Erdoğanın büstünə döyəşdirirlər. Bəzi kəndini bilməzlər, özünü tanımayanlar, şərəfsizlər. Və dəyərli vətənlərim, budur göstərirəm sizə təkrar, yenə də bunu göstərim ki, dostlar, baxın, bu Erdoğanı vurur, baxın, vurur. Qancığa baxın, pingivini oxşuyur, bax, pingivini oxşuyur, bax. Qancıq. Bu da bax, Atatürk'ü vurur, bax. Bu da bax, dinçilərə bax. Baba, bu da su itini oxşuyur. Baxın, ama elə belə kişi olmuyor, ha. Elə belə kişi olmuyor, bax, kişi. Yoxdan var eləyən kişi olubdur, Erdoğan da dağdan kişi olubdur. Hətta bunun vaxtından qalan 50-dən çox fabriki, bunun qurduğu fabriki, zavodu Erdoğan satdı ərəblərə. Dəyərli dostlar, dəyərli həmvətənləri. Yəni, sadəcə orada gəliblər, Erdoğan bağırırlar. Sənin Erdoğanın belə Atatürk'ün cansız büstünün qabağında əsas duruşda durur, birincisi. İkincisi, ey Erdoğanı tərifləyənlər, Atatürk'ü Erdoğanın ayağına verənlər, Atatürk'ü Erdoğan'a tercih edənlər, Trump Erdoğan'a yazmışdı, aptal olma, mal varlığını açıqlayaram. İndi isə sizə deyirəm, Atatürk'ü görməzdən gələnlər, Allah bir Erdoğan iki deyənlər, Peyğəmbər deyənlər, Erdoğan'a səcdə eləyənlər, aptal olmayın, az qaldı, aptal olmayın. Atatürk'ün atılan dırnağı Erdoğan hökumətindən dəyərlidir. Atatürk'ü mən ermənilər sevdiyindən dolayı azca qınasam da Atatürk dünya səviyyəli böyük şəxsiyyət. Aptal olmayın. Erdoğan Atatürk'ün atılan dırnağı belə ola bilməz. Dəyərli mədənlərim, dəyərli soydaşlarım, bu İlhamdır, Putindir, bu Erdoğan. Bunlar osturakçı qəhrəmanlardır. Bunlar osturakçı qəhrəmanlardır. Qaldı sizə bir sirr açım mən burada. Sirr açım. İlk dəfə dəyərli mətələrim, dəyərli soydaşlarım, bu bir, dün bir, bu gün iki. Bu elə belə bir şey deyil, sıradan bir şey. Yadınızdadırsa dəyərli mətələrim, dəyərli soydaşlarım, Türkiyədə demək olar ki, hökumətin şəriki Devlət Bahçeli var orada, Bahçeli, Bahçeli. Seçimlərdə Erdoğana bir dənə zərbə vurdu. Moşnu zərbə vurdu. Gəlin baxaq bir onun vurduğu zərbəyə baxaq.
Erdoğan'a moşlu zərbə vurdu Devlet Bahçeli. Baxaq, baxaq, baxaq. Yüce, gönlü Toroslar kadar yüce, gönlü Akdeniz kadar engin, Türkmen uşaklarına sesleniyorum. Hans, Sam, Tony, Johnny, Johnny, Herkel, Frank, alayı birden Türkiye'de Recep Tayyip Erdoğan'ı silmeye kalksalar başaramazlar. Anadolu çocuğu Recep Tayyip Erdoğan alayına yeter. Bir anda hamı şoka düşdü. Bu nədir? Açıqsa söyür. Və bu yaxından da gördünüz ki 24 saat vaxt verdi də. 24 saat. Yadınızdadır mı? 24 saat. Əslində bu saman altından sopa göstərdi. Əslində bu Erdoğanı fitləyib ortaya atdı. Əslində bu Erdoğanı qlobal güclərə yem yapdı. Əslində Bahçeli, Erdoğan səhnəyə çıxmayan Erdoğanı itələdi qabağa, səhnəyə çıxartdı. Biləsiniz, Devlet Bahçeli Erdoğanı o da atdı. Başqa çarə yox idi. Bu da belə o da atdı. Dəyərləmədən, bu dərindən fikirləşsəniz, çox şey oldu ha. Bunu deyəndən sonra, miting elan eləməsi, hay huy Erdoğan. İndi bunlar özləri söhbət edirlər, görüşdə keçirlər. Yəni, bir tərəfdən bu müsəlmançılıq, ac milləti, ərəb dedilər. Laf indi Erdoğan düşünür ki, ərəblər də bir neçə milyon ərəb də gətirəcək. Amma bunun başqa düşüncənin başqa tərəfi var. Bu xına o xınadan deyil. Burada yolunu azan, qurda quşa yem olur. Əvvəl yolunu azan tapılırdı. Əvvəl Amerika o qədər də gücün sahibi deyildi. Bu qədər də NATO-nu Rusiya qarşı birlik, bərabərlik bir yerə, bir yumruq ətrafında toplamamışdı. Rusiya bu qədər rezil duruma düşməmişdi. Pirlərə hücum elədilər, 6500 Rus əskəri təkcə Avdiyevkada öldürüldü. Bir cür gündə. Belə fürsət əldən verilməz. Artıq dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, bu kəndə dumanda azan, danışığını itirən, hərəkətini itirən, çaşan artıq aşır mütləq. Erdoğan bununla da aşdı. Özü də çox pis aşdı və bunu elə aşıranı bir dütmədə vuran Bahçeli oldu. Neysə, bütün türk xalqını, türk dünyasını, ən əsas da Azərbaycanlar, Oğuz türkləri, biz türkün ulu babasıyıq. Hamınızı Türkiyə devlətinin 1923-cü ildə Atatürk tərəfindən Türkiyə Cumhuriyyətinin quruluş İl dönümü, 100 illiyi münasibətinlə hər birinizi təbrik edirəm. Hər birinizə deməli daha da gələcək uğurlar arzulayıram. Bir devlet kimi, böyük bir devlet kimi, dünyada qlobal güc kimi. Amma Erdoğansız hökumət, belə cəhalətsiz hökumət arzulayıram. Bax, Atatürk cəhalətdən uzaq idi. Atatürkə deyirlər ateist idi. Elə əslində qandatiz, cəhalətdən uzaq idi, dindən uzaq idi. Bilirdi bu yalancı peyğəmbərlər, yalancı imamlar. Hamısını bilirdi. Uzaq idi. Dələmədələn, dəli soydaşlarım. Dəli soydaşlarım. Gecə burada bir dənə də burada nə atdılar? Baxaq, hamı bir dəqiqə. Bir dənə, bircə dəqiqə. Bu nə idi burada? Burada artıq Rusiyada bilirsiniz nədir bu? Yahudi söhbəti deyil. Rusiyada Putinin ölümü ortaya çıxdıqsa ayaqlanmalar olacaq. Bu Yahudi ölümü şeydir. Dərbəndimizə sahib çıxmalıyıq. Dəyərli əmətələr. Bəli, dəmir qapı dərbəndimizə sahib çıxmalıyıq. Orada 3,5 milyon ya 4 milyon Azərbaycanlı var. Bəli, bütün şimalda da torpaqlarımıza sahib çıxmalıyıq. İnşallah çıxacaq. Neysə, deməli, dəyərləmədələrin, dəyərli soydaşlarım, Elşad bəyim, bu attığımda sabah verərəm, sağ olun, salamat qalın, artıq görürəm pişik qapını cırmaqlayır, sağ olun, salamat qalın.
Qabildən düzünə, qabildən düzünə, düzünə. Bugün 3 əsas istiqamətdə efirimiz oldu. Rusiya, İsrail, mühacir hökuməti, Putin ölümü hələ 4-cü və bütün sahələrdə də gözəl xəbərlər gəlməkdədir. Artıq Rusiyanın da necə deyərlər, Rusiyanın da qarışdığı artıq göz önündədir. Bir də İrşad bəy deyir, ayqa videonu gizliyə qoydu. De məni it ki, budur, videonu gizliyə qoydu ha. İrşad bəy deyir, videonu gizliyə qoydu, bax. Hökumətdən, DTX-dan sırazı xəbər gəldi. Baba gördünüz, mən dedim ki, Qabili daha da böyüdürlər. Qabili daha da antireklam reklam sırazı devlət təhlükəsizlik xidmətindən. Mir Şahin, sırazı, baba, gizliyə qoydu, bax, bəyəkçi videodur, bax. Baba, gizliyə qoydu. İrşad bəy mənə attı ki, bax, Qabil, it kimi səni izləyirlər, hökumət, bax, gizliyə qoydu. Bax, görə düzmü deyir İrşad bəy? Gizliyə qoydular, baxın. Video artıq görə... Həqiqətən də liderlik ruhu... Deyilən mələ, o video çıxmır ki, başqa video çıxır. O video çıxmır, budur, bax, video gizli. Baxın, dostlar, bax, İrşad bəy atmışdı, bilgiləndirmişdi efir zamanı məni, baxın. Mən bunu yayımlamışdım, baxın, Mir Şahini. Baxın, bunu ayrıca TikToklarda da paylaşın, ha. Dostlar, Mir Şahin, bu videoda 3 yerdə məndən danışmışdı. İrşad bəy də mənə atdı dəqiqələrini, saniyələrini dedi və üçünü də sizə göstərdim. Və bu aptallara dərs keçdim. Antireklam elə özü bir reklam olduğunu dedim. Baxın, Mir Şahin də hökumət də məni it kimi izləyirlər. Bax, sırazı gizliyə qoydu. Bax, sıram baba. Həmən video, bax, tarixinə baxın, adına baxın. Həmən videonu gizliyə qoydular, baxın. Öyə 28 adam baxmışdı, baxın. Gizlidir, baxın. Bu video gizli. Gördünüzmü? Gördünüzmü, dostlar? İndi bilin ki, biz sizlə, biz hələ qurulmaqda olan mühacir hökuməti Qabildən adım yəni gitlər. Biz nəyə qadirik? Mir Şahin, vaxt olacaq ki, Qabil gələndə uçanda belə, uça gələcəm, ha? Onda sən mənə qarşı hələ çox şeylər var ki, paylaşmışsan və yaxud İlhamın götünə girmək çox şeyləri silməyə çatdıramayasın. Silməyə çatdıramayasın. Sağ olun, salamat qalın. Biz beləyik. Şir həmişə şirdir. Canavar da həmişə canavardır. Sağ olun.